Deməli, Əminə, sən mənə deyirsən, Windows əməliyyat sistemində kat olunan obyektləri neçə dəfə yapışdırmaq olar? Buferdən silinənə qədər. Kat olunan obyektləri, kəsilən obyektləri buferdən silinənə qədər, yoxsa bir dəfə Windows əməliyyat sistemində? Deməli, kat olunan obyektləri Bir dəfə. bir dəfə yapışdıra bilərik, bəli. Kopyalanan elementləri isə buferdən silinənə qədər yapışdırmaq mümkündür. Söhbət Windows əməliyyat sistemindən gedir. Əgər biz danışsaydıq Office paketindən, sən deyən kimi idi, yəni sizin qəbula düşən kimi idi. Deməli, nə zaman paste əmri aktiv, paste shortcut əmri deaktiv olur? Əminə, sualım yenə sənədir. Windows'da bilən var mı? Nə zaman paste əmri aktiv, paste shortcut əmri deaktiv olur? Kopya eden zaman kopya ve kat edende paste emri aktif olur ama yalnız kopya edende paste shortcut emri aktif olur. Doğru. Düzdür. Heyran. Yani biz kopyalayanda hər hansı bir obyekti, məsələn, obyekti seçdim indi və onu kopyalayıram. Sağ düyməyə klikirəm, baxsa sən paste həm də paste shortcut aktivdir. Amma siz obyekti kəssəz, yəni kat eləsəz, artıq onun yerini silmiş olursunuz və paste əmri aktiv olur, paste shortcut deaktiv olur. Bu hissələrə diqqət edin. Düşə bilər yəni həmin hissələrdən. Yaxşı. Deməli, Heyran, səndən devam edin. Sən mənə de görüm, ekranda obyektlərin neçə görünüş rejimi var desktopda? Yani hansılardı? White, smart, small, large, white, small, Medium, yani LMS diye bir de düz değil mi? Video, large, medium ve large small. Yaxşı, bəs startta obyektlerin, yani programların neçə görünüş rejimi var? Startta mesela bu obyekti mən ölçüyünü dəyişmək istəyirəm. Bilən var mı bunu? Resize versəm hansı görünüş rejimlərində yerləşdirə bilərəm? Medium, small, large idi. Üç tane. Bir de wide. Dört tane. Small, medium, wide, bir de large. Yaxşı. Bir de soruşum. Bəs kontrol panelində neçə tane görünüş rejimi var və hansılardır? Orada üç tane de medium, large. Yok, kategori small, large. Bəli, kategori, large və small. Yəni burada da medium yoxdur. Düzdür. Bunlara bir dənə diqqət edin hamısına. Yəni dediğim kimi hər biri düşə bilər. Yaxşı. Davam edin Eldos'dan. Eldos, sən mənə deyirsən ayrı funksiyaları. Hansı ayrı funksiyaları tanıyırsan? Dört tane ayrı fonksiyon var. Bəli. RP, Control D, Aha. sonra Win D, ondan İndi. sonra ayrı şey, ayrı sınav ve Ayrı nasıl flip. aldı? Flip Ayrı funksiyası. flip. Bu da Yaşı alt tab. Flip'in kısa yolunu deyirsen. Flip demek Win D. Westwind'e demedin. Ayrı pik funksiyasıydı. Alt Windy. tab. Altta. Flip Alt alt tab benim saçlarım tab. alt tab. Windy ayrı pik funksiyasıydı, baxışdı. Alt tab ayrı flip funksiyasıydı. Bəs ayrı sınıfın kısa yolu nədir? Winhole. Win de ok var. Bəli, Win win sağ aşağı sol yukarı, sol. sağ sol yukarı, əla. Bəs Winhole neyin kısa yoludur? Tek. Ayrı Ayrı şey. tek. Ayrı Ayrı şey. şey funksiyasının kısa yoludur. Əla. Yaxşı, sizin için deməli belə bir şey hazırlamışam. Davam edək burada demək. Erdos, Seyran, Əminə, Aynurə. Səsini açabilirsən mi? Benim. Əla. Deməli, baxırsınız ekranda File Explorer'dan bir hissə çəkib yerləşdirmişəm. Sən bu görünüş rejimlərini mənə deyirsən. Gördüyün fayl hansı görünüş rejimdədir fayllar? Yani senet kimi? File Explorer'da bizde 8 görünüş rejimi var. Etdi. Mesela nümunə getirsək, extra large, large, Aha. Bunlar small'dadılar. Yok. Tura diyebilirsen mi? Detastı. Details. Detal. Aa. Bes bu. Derket diyeceğim. Content'ti. Şey, Ha, content. content Çünkü yapmadı. detailste 4 tane sütun var idi, düz değil mi? Content'te 2 tane sütun var idi demişti. Detailste 4 sütun, content'te 2 sütun var idi. Yaxşı, bəs bu? Tarzı bu.
Düzdü bu Evet. tarz. Detaylı sütun yokuydu ama ağların aşağı hissesinde malumat verdi bize fayl hakkında. Demeli gördüğünüz red grubu Esmeralda cevap verebilirsen hansı red tabuna mahsustu? Fayl Explorer'dan söhbet gelir. Hermelim, yadımdan çıktı. Paldı. Yo, Tomdan bir... Ne tabu soracağım. Hansı? Ümmet Fal Explorer neti de ne tabu var? Üç tane de. Homdur. Şehir var, New şehir değil. Net Group hansı ne tabuna aitti? Home olardı yakın ki. Homda değil, vermem. Homda da düzdü, düzdü homda. Home'da Evet. New Yani, current Orleans. Şey, view. View'da. View'da belli. View Zahir görünüş view'dadır. şehirde tipleriydi diye. Sen Bu bu şehir şehirde. olarak yani. Bu şehirde olar. Yaxşı, burada sual veririm size. Burn to disk emri ne için istifade olunur? Kim bilir? Optik diske yazmak için. Şey, optik diske yazmak için düzdü. Yaxşı. Bu hansı net tabına aittir? Temiz View'da. view'da düzdü. Tural mene deyir. Tural sesini açabilirsen. Ben Ela, bu panellerden hansı ekranın sağında, hansı solunda görünür? Demin sual tiplerinden biridir. navigation pane'i değilsiniz. Bəli, hansı tərəfdə görürsən ekranda? Sol tarafta olar bence. Bəli, preview best test pane olar hansı tərəfdə görürsən hər ikisi? Solda yoxsa Yəqin ki sağda? sağda. Bəli, navigation pane sol tərəfdə açılır. Gəlin ona baxaq. Bu navigasiya panelidir. Ama siz gel preview paneli açsanız sağ tərəfdə açılacaq. Həmçinin detallar paneli açsanız sağ tərəfdə açılacaq. Bu yaddan çıxarmayın bunlar da. Yaxşı. Devam edelim gruplarından. Hansı etabına aitti? Home. Düz home. Open home'dadır. Layout hansındadır? View. Düz View'da. View. organize. Home'da. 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 Pro hide. View'da. Store. View. View'da. Düz select. O da home. Home'da. Home'da. Select neyse. Demin kitabında olan testlerden biri de select. Evet, ettim. Aha. Evet, ettim. Boşun. Bəli, seçenleri seçilmeyenlerle əvəz edilir. Düz. Yaxşı. Deməli, Windows'dan devam edelim. Bir hissi açacağım size. Hansı qəbul oradan sual düşüb. Bəzi şeyleri danışalım oradan. Deməli, bizdə açılan pəncərələrin ekranda 3 dəfə birləşdirmə rejimi var idi. Üstü birləşdirə bilərdik. Always hide labels. When task bar is full, never. Deməli, siz mənə deyirsiniz neyi? Always hide labels'da işarələr nə üçün Susmaya göre bu rejimde olur. İşareler piktogram görünür ama ad görünmür. Avtomatik öz grup Burada yapdırır. ikisi de görünür bence. Yoksa Yo yo hiçbiri ya görsən burada yalnız piktogram görünür. piktogram görsən ad görsən bir düzdür. Həmişə birləşdirilir. Düz. Bəs when task var is full heyran. Orada mən hər ikisi görünür. Nə vaxt ki yığılır taskbarda Task proqramlar özü qruplaşdırmağa başlayır. Ama ona var. kimi qruplaşdırır? Düppedüz ne var? Heç zaman qruplaşdırmır. Bu hər Adlar ikisi görünür. görsen. Ela. Bunlar da necə düşüb? Məsələn, rejimi verir və 6 variant deyir hansı bunlardan doğrudur, hansı yanlış doları mütləq seçməyi bacarmalısınız. Düz, bunu bilirsiniz. Yaxşı. Task Manager proqramı Eldos deyə bilərsən, üçün istifadə olunur. Task Manager deyim yani. Donmuş programları bərpa eləmək olurdu. Kalması Ben de şey lazım. tətbiqi programlara bakmak için. Düppedüz. İkisi de düzdür. Ctrl Alt Delete, bir de Ctrl Shift Escape kısa yollarıydı. Ctrl Alt Delete. Bəli, Ctrl Ctrl Shift Shift Escape kısa yollardı. Yaxşı. Deməli, Refan, sen mənə deyə bilərsən, əməliyyat sistemini biz söndürə bilərik, elədi. Sleep Hibernate rejimi və Restart rejimləri var idi. Onlar haqqında qısa məlumatlar verirsən mənə, Power düyməsinin üzərinə gəlirəm. Deyə bilərikmi? Sleep Refan. Yaxşı, Rəfan cavab verə bilmir. Əli cavab versin. Tamam, kim bilir o cavab versin. Səsi Yani deyəsən. sleep rejiminde məlum verilenler avtomatik operativ yaddan sırf diske geçirilir. Silinmir, kalır. Hibernate. Shutdown'da hamısı silinir. Düz. Hibernate'de de məlumatlar silinmirdi ama perezaguska kimiydi o? Öyle bir Xüsusi fayl var idi orada. Həmin faylın özün vaxtı. adı Hibernate sayısı.
Aha, hiperfil nokta sayısı sistem Ha. faaliyetinde. Yani hemen faaliyet ötürülürdü. Evet. Programın məzmunu saxlanırdı düz. Restart da siz dediğiniz kimi prezagruzka dediği de burada yani yeniden başlatma için istifadə olunan rejimlerden biridir. Allah bunu da bilirik. Yaxşı. Demeli, File Explorer'dan size düşebileceği şeyler olar idi. Bir de böyle bir sual verim size. Mesela Documents'e gəlirəm, bu hissedə mən bir neçə fail seçeceğim. Ve qonşu olan failleri seçmek istedim. Hansı düğmeye Qonşu kliklemeliyim? olanlar Qonşu kontrol. shift. Shift. Bəli, qonşu olanlar shift'dir. Qonşu olmayan Shift, kontroldür. qonşu Ayrı ayrı kontrol. yerlerde kontrol. Bəli, qonşu olmayanlar ise kontroldur. Yaxşı, aşağı hissedə belə bir fragment yerleşir ve size deyir ki, bu da demin sualıdır. Invert əmrinə klikleyəndən sonra Invert Selection. Delete'e kliklədim. Neçə dənə obyekt qalacaq? 55 tane. Əla. Necə tapdıq onu? 24 değiştirir 9 dənədən seçtiklerimizi. 55'in seçmişiksə əgər invert deyirəmsə mən home tabında və gəlir artıq seçilənlə seçilməyənin yerini dəyişəndə siz 14 obyekt seçirsiniz və onu sildiyinizə görə yerdə qalan obyekt sayı bərabər olur 55. Eybi yoxdur, yapan problem. File Explorer'dan başka bir tane baxaq. Failin içerisinden sual var idi sizin qəbul proqramınızda Options'dan. Gəlin bir tane bunu nəzərdən keçirək. O düşməz, məsələn, başka bir şey düşer. Bunları bilirik de biz. Neydi? Açılan pənzərələrin eyni, açılan pənzərələr için eyni bir pəncərə açır hər qovluq için. Hər qovluğa ait. Farklı pencere. Bəli. Bir klikdən ve iki klikdən açılmadı. Burada da sürekli Bir müraciət defa var. genişlenme view'da olması. Bəli. Failların, son açılan failların ve çok istifadə olunan qovluqların görünməsidir. View'da da neleri demişdi əsasən var. Bir genişlənmədir, extension. Başka ne var idi burada hidden? Hansı Uzantı. obyektleri burada gizlenen obyektleri normalde solğun gösterir. Onların görünüp görünmemesini təmin edə bilərsiniz. Bunlar da yadda saxlamaq lazımdır. Yaxşı. Bir de belə bir sual var. Onu da nəzərdən keçirdim. Sual verir ki, send link grubu vasitəsilə faylı sərt diskə yazmaq olar mı? Nə fikirlərsiniz bu haqda? Send link grubu vasitəsilə faylı sərt diskə yaza bilərəm, yoxsa yaza bilmərəm? Optik diske yazın. Olmamalıyım. Orada yalnız optik Bəli. disk Failin sərt diskə yazılması save əmridir də, yəni yaddaşda saxlamaqdır. Onu da uyğun proqram təminatından icra edirik. Yəni burada yoxdur. Düz. Yaxşı. Deməli, sual verirəm. Baxa görə kimə sual vermişik. Səbinə, deyə bilərsən mi sən mənə, əgər səsini aça bilirsənsə, kontrol panel proqramı deyək də, qovluqdur. Windows'un xüsusi qovluqları yerləşir bizdə. Baxın, bu hissədən söhbət gedir. Accessories, Administrative Tools'dur, Isofaccess'dir, Windows sistemdir. Kontrol panel bunların hansı içərisində yerləşir? sistemin içinde məlumat. Şey, sistemin içinde. Yaxşı. Bəs File Explorer. Bunca. PowerShell'in yok. Windows sistemin içinde. Bak, Windows sistemin içinde olanlara dikkat edin. Sizin birinci şansınıza buradan sual düşüb yine düşebilir. Command Prompt Control Panel File Explorer Run Task Manager This PC. Olanlar bunlardı. Ezber bilmək lazımdır hamısını. Özde seçim testine de düşebilir. Yaxşı, belə bir sual verim. Task schedule ya da schedule necə deyirsinizsə eğer. Hansının içərisində yerləşir bunlardan? Aksesuarlarda. Administrative Tools'un. O program demişdi ki, normalde Administrative Tools'un içərisində yerləşənlər bizdə utility. Utilite programı, utilite. Schedule da buradaydı həmsin. Elə demişdi. Baxın. Ya, digərlərini seçə O bilərsiniz. sayılır ki. Task Schedule. Aslında kalan da utility sayılmır ama yani bu farklı değil bunu qeyd elədim de. Geldim. İçerisinde yerleşir. Accessories'in içerisinde esasen hansılar yerleşir demişti. Tətbiqi program təminatı. Character Map, Internet Explorer, Mass Input Panel'dir, Notepad, Paint, Quick Assist. Mesela Snipping Tool'du, Steps Recorder'dır. Demin sual tiplerinin içerisinde var bunlar. Yani bunları nəzərdən keçirdin qəbuldan əvvəl mütləq. Windows'da xüsusi cədvəlin içərisində verilib. Yaxşı. Windows'un qısa yollarından, məsələn, Cortana'nı hansı qısa yolla aça bilərik, deyə bilərsiniz mi? İnce. Bence. Bence düzdür. Task View'nu. Windows tab.
WinTab belli. Virtual iş masasında TaskView'dan siz neyi icra edebilirsiniz? Seçim kimidir? Virtual iş masaları arasında keçid. Bəli, bəs əvvəlcədən açılan pəncərələrin siyahısına baxmaq olur mu? Buradan sual verirsiniz, baxa bilərsiniz, bağlaya bilərsiniz. Açılan qovluqların siyahısına baxa bilərsiniz. Müdahale edemiyorum. Bəli, amma məsələn, belə bir sual tipi var ki, interfeys dilinin dəyişdirilməsi, siz onu icra edə bilməyəcəksiniz həmin hissədə. Yaxşı, kontrol panelinin kateqoriyaları var idi. Həmin kateqoriyalarda proqramların uninstall olunması üçün, yəni geri üçün hansı kateqoriyaya müraciət eləmək lazımdır? User account. Proqramımıza müraciət eləmirik. Bir iki sual tipi var oradan. Uninstall programsdadır. Sən dediyin user accounts bilirsən hansı sual tipi. Şifreni dəyişdirmək Bəli, idi. dəyişdirmək idi. Mouse'un ayarlarını soruşa bilərdi sizdən. Hardan dəyişə bilirik? Nə seçərsiniz buradan? Cavablarda görə sizdə yazmışam buranı. Hardware and sound'dan siz mouse ayarlarını dəyişdirə bilərsiniz. Baxın, burada mouse seçimi var. Çox şey düşmür, bir iki dənə şey düşür o tipli. Onları nəzərdən keçirmək lazımdır. Yaxşı. Bir də drag and drop'u soruşum sizdən. Drag Sürüştürmek, and drop değiştirme ihtimali. vasitəsi ilə obyektlərin yer değişmesi üçün hansı düyməyə kilikləməliyəm? Kontrol. Necə? Alt, Kontrol Windows, bir sol düyme. Ctrl, yer değişmesi için Kontrol hansı düğmeyi kilitlemeliyim? Shift plus shift. düğmesine. Kontrola yok, sadece shift düğmesi. Bir de mouse'un sol düğmesi. Bak, 2021'in qəbul sualıdır bu. Yer değişme, shift düğmesi seçeceksiniz sadece. Move. Kopyalama değilse kontrol düğmesi seçeceksiniz. Kontroldan sol düğmeyi kilitleyirsiniz. Bak, bir yerde. Kopya yazıp da ekranda görebilirsiniz. Copy to desktop. Ctrl Shift shortcut yaradırdım önce. Sağ ol. Ctrl Shift shortcut yaradırdı. Bir de hansı shortcut yaradırdı? Hansı düğme? Altına. Alt Yok düğmesi. tab. Drag and drop'da ümumiyyətlə 4 tane düğme kombinasiyası var da. Ctrl'du tekliydi, Shift'di. Ctrl Shift alt içinde bir yerde bizde shortcut yaratmak için istifadə olunur. Yaxşı. Shortcut yaratmağı başka yollarını da bilirik de. Hə? Sağ düğmeyle sürüşlüyoruz. Context menüsünden dolayı. Center'dan display'e girmeyle sonra context menüden Context create menüden de shortcut. olabilir. Əla. Context menüden iki yoldan olurdu. İki yoldan olur. Bir desktop'a gönderebiliriz. Evet. Center bir de şey. Bəli, birbaşa shortcut'ın yaradabilirsiniz, bir de desktop'da yaradabilirsiniz. Düzdür. Bir de sual verim size. Bu organize var idi Home'da. Bakın bir de. Orada da mübadele buferine köçürmeden Onu seçmeliyim. soracağız. Bəli. Organize'da mübadilə buferini köçürmədən, yəni bir növ bu da drag and drop kimi işləyir də, buferin xəbəri olmadan obyektlərin yerin dəyişməsi və kopyalanması üçün istifadə edə bilərsiniz bu hissədən. Düzdür. Yaxşı. Belə bir sual soruşum sizdən. Ünvan sətrini hansı qısa yolla aça bilərəm? Buranın. Ctrl plus A. Yo, F4. F4 File Explorer'da ünvan sətrini açmaq üçün istifadə olunur. Baxın, bu refreshdir. F5 ilə eləyəcəksiniz refreshi. Search nə ilə eləyirdi? Axtarışın qısa yolu nə idi? F3'ün. F3 ilə, bəli. F3'ün. Yanaşı belə yadda saxlaya bilərik də. F3, F5, bu da F4 qısa yolu. Yaxşı. File Explorer-də sizi yormuyum. Buradan çıxaq. Windows'dan başqa düşebileceği sual tipleri. Start-up baxaq bir dənə. Bu panellər de onlardan görünüş rejimini sala bilərlər. Sağ düymə. Kontekst menülardan da əslində qalanda düşə bilər. Məsələn, buradan sizə soruşa bilər ki, ekran təsvirini hardan dəyişmək olar? Nə seçərsiniz? Personalize. Düz Ben. personalize. Ekrana məsələn bir şəkil yerləşdirdim. Sonra mənə deyə bilərsən mi bu choose a fit hansı görünüş rejimləri var? Say onları 6 dənə. Bütün görürsən. Fill, fit, mozaik var idi. Crest var diye Evet. sanırım. Aha, mozaika ne Switch. dediniz? Tiles dedi de, düz değil mi? Bu olandı. Tiles. Fit var idi. Pen Span, var idi bir de. geçe bir de center. Hamsını saydınız. Fill, fit, stretch, tiles, center, span. Gel, bu sualıdır. Size de düşe bilər. Bu isə yadda saxlamaq lazımdır. Yaxşı. Başqa belə. Siz mən deyin görüm. Sizdə var idi standart qovluqlar, yəni kompüterin özünün qovluqları, sistem qovluqları deyildi. Kim saya bilər onları sırayla? Murad gəl. Qovluqlar ki Hər imi. Neçədən qovluq?
var idi bizde. İstifadeçinin hizmeti qovluq var idi. Xidmət istifadəçi qovluqlar sarı rəngdə olurdu. Xidməti Aha. qovluqlar sistem qovluqlarına, Evet. şəbəkə bir də arxiv qovluqlarına Arxiv bölünürdü. qovluğu. Qovluğu. Sistem qovluqlarına disk PC, sonra karzinə aid idi. Bir də Aha. digər o proqramlar, ya kompüterin özünə has Kontrol panel. Tam proqramları, kontrol sayağıda. panel, Bəli. Title Bin, kontrol PC, panel, kontrol disk PC, my computer. Bəli, Ha, user user. bir de ne kaldı? Network, Bir düzlü. tane. Network. Network, network. Bəli, onların da sırasın. Eyalı. Kitap şekli olanlar arxiv programlardı. Yaşıl belə hissə olanlar da şəbəkə aid idi. Heyran, sen Acı ben yaşı yaxşı bir falan. tane de sual vereyim sana. Bu arxiv paylarının genişlenmesi necə olur? O da düşünürüm. Vizipirar, Lib de olurdu. arxivleri Düzdür. Bir tane de KAB diye genişleme vardı. ZAP şeklinde yazdı. Windows da Kabinet. götürürüm. Ha, cevap Yani Windows Kabinet'ten sonra onun genişlemelerinden biriydi. Yaxşı. Keçeyim burada. Keçeyim. Yaxşı. Bakın göre kime sual vermemişim burada. Murat sesini atsa bilmedi. Zülfüqar teze gelip. Gəlin Zülfüqar'la başlayalım. Yaxşı. Zülfüqar sen mənə deyirsən görüm. Mən yeni faylı hansı qısa yolla yarada bilərəm? Kontrol Ctrl N düzdür. Başqa hardan yaratmaq olar yeni faylı? Fayl menüsündə. Ondan olur arkadaşlar. Yok, file menüsunda. Ben Home'da 3 Quick yerili de ümumi diyesem. Access Toolbar'dan da yaratmaq olar. Düzdür. Home'dan, New'dan buradan yaratabilirsiniz. Gidin File'dan, Quick Access Toolbar'dan da yaratabilirsiniz. Tamam, Zülfüqar, sen mənə de görüm faili neçə yerdə mühafizə eləmək olur? Yəni parol qoymaq olur. lütfen. Ben bilmiyorum ben onu. Bilmirsən. 3 yerden olur. File, info, File'da. Info. bəli. Save Sonra as. Save Save as. View'dan as olur. Preview'dan düzü Gidin. file'da neyinleri infodan, save as'dan bir de parol koyabiliriz review'dan. Review'da yalnız açılışa iyiydi. Bir de bir Review'da redaktiye ve formatlaşmaya parollar koyabiliriz. İndi link gruplarına bağlı Erdos senden başlamak istedim. Sana link grupları gösteririm. Sen de bana hansı link tabında olduğunu deyirsən. Hele ki bir 3-4 tanesini senden soruşum. Başlayalım. Bu hansı link tabına aitti? Home Düzü. item. Bu referans. Kim bilir? Maksini seslendirme. Review. Review yoksa Review view. Teze gelen emirlerden biridir. Bak düşebilir. Gel burada görebilirsiniz. Eğer immersive reader değil. gedirsə, bəli, view'da da immersive reader. Ama read aloud'dan söhbət gedirsə, onu da göstereyim size review'da. Sadəcə yüksək səslə oxu əmri review'dadır. Immersive reader görünüş rejimi kimi görə bilərsiniz, belə yaxın saxlaya bilərsiniz, o view'dadır. Tamam, Eldos, devam edirik. Bu dizayn Honda Bu Honda çöməkçi yazsam lint grubudur. Hansı lint tabına aiddir? Çöməkçi lint tabıdır. Kim deyir? Honda Bəli, cədvəlin layoutunda. Ve biz buradan belə bir şey yazdım. demiş ki, hatırlayırsınız, sabah yadda saxlayın bunu. Convert to text əmri var, hansı ki bu hazır cədvəlin mətnə çevrilməsidir ve cədvəlin mətnə çevrilməsi əməliyyatı layoutda yerləşir. Bu İnsert for tekrar. açıq var. Insert'te de mətnin cədvələ çevrilməsidir. Cədvəlin mətnə çevrilməsi layoutdadır. Mətnin cədvələ çevrilməsi insert-dədir. Formulada bizdə yeganə əmirdir ki, biz funksiyalardan Word daxilində istifadə edə bilirik cədvəlin içində. Yəni məsələn sum average kimi funksiyalardan. Tamam. Bunu da deyirik Eldos comment hansı Comment iki yerde olurdu. Hem insert'te review. olurdu, hem de review'da olurdu. Bəs lint grupu kimi fərqlənir axı olar? Bu insert'ündür yoxsa review'nundur? Bu insert'te de bir den Bu olan. insert de birden olan bəli. Revide olanlarda emirler daha çoxdur, düzdür. Yaxşı. Səbinə sual verə bilərəm mi sənə lent gruplarından? Yoxsa bilmirik. Tamam. Onu da Aynur'a desin. Hansı lent tabına aitti Aynur'a? View'daydı ben mi? Protect. Pardon. Review. Review. Ne Belli. review'da? Review'da da. Table of Contents. Bu insert'teydi. Yok. Şeydeydi. Referans. Sıra Referans. olanda. Belli. Ha, Referans. mündəricatın yaratılması. Düzdür. Onda Tural, sen mende görüm mündəricatı yenilemenin kısa yolu nedir?
F12. F12 en kısa yoldu. Yaxşı dedin. Bu F9'du. Bu Ha, F9'du. F9. Bəli. F12 en kısa yoluydu. Safe. Save as'in. Bəli. Save as'in kısa yolu Tamam. F12'dir. Yaxşı. Zülfüqar devam edir. P lisansının etabına aiddir. View. Insert. Pages büyüdü. Harada da Insert. bu? Yok, Insert araba bari. etti. Bəli. Page break'in kısa yolunu deyirsən. Məcburi sayfa keçidinin. Heyran Ben değil. gördüm ki şu an ben de çatmamış ama ona göre. Control Enter. Control Enter. Zülfikar ne vaxt atasın? Tekrara Bir da. iki saat sonra. Yaxşı. Page break Control Enter'de düzdür. Turalında sənə devam edirik. Online videos. Yani Media Link grup. Hansı tabındadır? Büyüdü. Enter. Insert'ten. Safe. Videoları insert'ten əlavə edirik. Insert'ten. Təzə gələn lent qruplarından biridir. Media lent qrupu insert lent tabına aiddir. Yaddan çıxarmayın. Sizə yəqin ki, böyük ehtimal ki, bir dənə lent qrupu sualı düşəcək. Hansı lent tabına aiddir? Kral. Bu da insert'tü. Text box'un Insert bilinir. əla. Yaxşı, burada object əmri var idi. Nə üçün istifadə olunurdu? Başqa bir fayl Object. açırdı. Başqa bir fayl əlavə Oli edib. texnologiyasını. Həmçinin Oli texnologiyasından başqa Ben proqramları Tarif Excel'den. sayesinde açma Yok. olur. Düz. Yaxşı. Word artı özüyle hansı köməkçi tabı açır? 21'in qəbul sualı. Design. Dizayn. Dizayn açmırdı. Sual elə idi qalqa. Formalar Formalar satırdı. açmırdı. Format. Formalar Format. Ne? Ha. Yaxşı. Captions Net grupu hansı tabı aiddir? Referans. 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 Türkbe düz referansa aitti. Page Layout. setup. Layout. Layout. Yaxşı. Burada line number əmri var. Ne için istifadə olunur? Sətirləri Satırlar numaralanması. başqa hərdən nömrələyə bilərik. Kontrol print yerinden diyorsun. Print yerindən. Bəli. Yaxşı. Sual verim sizə bir dənə. Mən əlavə eləmək istəyirəm. Hidro footer. Hardan əlavə edəcəm? Hansı Insert'ten. insert'ten. Bəs əlavə elədiyim hidrofuturları fərqləndirmək istəyirəm. Məsələn, birinci fərqli olsun, gizlənsin. İkinci fərqli olsun. Preview'dan. Biraz fikirləşin. Fərqləndirmək Onlarda hər... emir açıl diye deyəsən. Ha, Ben review şey deyil, referansıydı. formatlaşma değil, Belki page tab formatlaştırma. açılır. Layout'da. Bəli, page setup'dan edirdi. Layout'da. Hansı ki, siz gəlirsiniz bu hissədə layout'a. Aşağıya baxın, different odd and even, different first page. Dimin sınağının içinde var bu sual. Deyir ki, kalan titulları hardan fərqləndirmək olar? Cavab olacaq tabdasa layout, qrupdursa page setup. Həmçinin bunu fayldan da printdən eləmək mümkün idi. Fayldan printdən eləmək mümkün idi. Yaxşı. Demək görün, burada kime sual verməmişəm? Sabir buradasan. Yoxsa Sabir çıxdı. Burada da Sabir. Sabir, davam edirik. Səndən net qruplarını soruşuram. Arrange net qrupu hansı taba aiddir? Heh. Retina. View'du. Layout'da Layout. deyirdi. Bəli. Layout'dan başqa harada var idi bu? Köməkçi tabı gətirirdi. Bir dənə hansı ki biz həmin hissədən vərəqin tor xəttlərini göstərə bilirdik. Kim hatırlayır? Şəkil. Dizayn idi. Şəkil əlavə edəndə hansı tab açılırdı? Bu şəkillərlə işləmək üçün. Bu elə yadda saxlayın. Onda Format dizayn. tab açır da şəkil. Deyil. Format tabını açanda yəni onu göstərimsə yadınızdan çıxmaz. Format tabını açırsınız. Şəkil əlavə eləməklə. Yəni buradan bir dənə şəkil ataq tez. Özünün format tabını açır şəkillər və format tabında bu Arrange Net qrupu olduğuna görə oradan icra edə bildiyiniz bütün əməliyyatları siz həmçinin də formatdan icra edə bilərsiniz. Bir dənə şəkil. Yaxşı. Baxın, bir dənə picture format tabıdır və Arrange Net qrupu həmçinin bunun da içərisində yerləşmiş olur. Yaxşı, davam edirik. Sabir səsini aça bilmir. Onda kim bilirsə o deyir. Editing Net qrupu hansı taba aiddir? Home'da. Home'da. Finding kısa yolların. Gəlin yazaq qabağından. Control Ctrl F. F. Düz Ctrl F. Ctrl F'e klikləyəndə hansı panel açılır? Navigation panel. Navigasiya. Navigasiya. Navigasiya paneli neçə yerdən açmaq olur? Bir layout'dan idi. Bir de burada Bir dəqiqə, bir dəqiqə. editing'den. Bir de vəziyyət satırından da açmaq olur. Yaxşı.
Navigasiya panelini hardan açmaq olur? Biri Home'dandır, düzdür. Find'a kliklərdim, açdım. Digəri də ümumiyyət üç yerdən açmaq olurdu. Digəri View'da idi. Profil'da var idi. View'da. Bəli. Navigasiya paneli. Yaxşı. Bir de Review'da. Check Accessibility'nin içində navigasiya paneli. Aydın da üç yerdən. Hardan açdım? Home'dan açdım. View'dan. Home View, Review'dan. Yatda qalar. Yaxşı. Sonra replace'in qısa olun deyirsiniz. Ctrl H. H. Ctrl H. H. Bir de burada go to var idi bu şey find'in içinde. Go to. Ctrl G. Bir de F5. F5. Bir sayfadan 11'sini seçin. Düzdür. Yani sənət daxili əlaqədir. Elə bir qəbul sual olub. Deyir ki, Word'də aşağıdakılardan hansı yanlışdır? Və A variantıdır cavab. Deyir ki, go to əmri vasitəsilə başqa sənədə keçmək olar. Bu yanlışdır. Go to sadəcə sənədin daxilində hərəkət edir. Yaxşı, bütün mətnin seçilməsi necə seçirdik bütün mətni? Hansı bu Ctrl A. Ctrl A. Şey, Ctrl A. Onda gəlin mən Word'ə siz məndən seçin. Mətnin əvvəlindən Ctrl Shift aşağıya eləyəndə. Ya da ən aşağıdan End, Ctrl End, Shift End, End yazanda da sol düyməni işlə. Belə danışaq da, belə danışaq. Sətri necə seçirik? Mən sol düyməsi ilə qeyd olunmaz olağın qarşısında bir dəfə basanda. Qeyd olunmaz olağı sağdadır, soldadır, soldadır da. Solda. Sol tipləri var. Qeyd olunmaz olağı sorusu sol tərəfdə. Bir dəfə kliklədim, sətri seçdim. Düzdür, heyran. İki dəfə klikləyim, nə seçəcəm burada? Abzası. Üç dəfə mətin. Bütün mətin, düpbədüz. Bəs sənədin içərisində bir dəfə klikləmək nə isə dəyişir? Bir yox, iki dəfə. İki dəfə nə isə seçir? Söz. Söz. Üç dəfə. Sonra cümlə, sətir. Cümlə. Üç dəfə abzası seçir. Baxın. Bir, iki dəfə sözü, üç dəfə abzası seçir. Siz mətnin içərisində yadda saxlayırsınız. Cümləni sətri seçəmirsiniz. Yaxşı. İndi burada abzas bizdə cümlə kimi görsənir. İki dəfə sözü, üç dəfə abzası seçir. Bu da 2022-nin birinci şansının qəbul sualıdır. Üç dəfə kliklədim, abzası seçdim. Yaxşı, bir dənə... Sağ tərəfə niyəcə baxmırıq da? Sağda heç nəyə olmur. Sağda heç nə olmur, yox. Yəni, mətin necə seçilirdi? Üç dəfə oldu. Mətin seçilməsini deyirəm. Aha. Üç dəfə F8 ya da? F8-də bir dəfə klikləmək seçim rejimini aktivləşdirir. İki dəfə sözü seçir. Üç dəfə cümləni seçir. Abzas. Abzas mətin. Qəsbidən icazə verin. F8 sətri seçmir. F8 cümləni seçir. Baxın, bir dənə F8-ə indi bir dəfə kliklədim. Seçim rejimi aktivləşdi. İki dəfə sözü. Üç dəfə cümləni. Dörd dəfə abzası. Abzas eynidir. Beş dəfə bütün mətni. Yaxşı. Yəni, belə deyil də. Söz, cümlə, abzas, mətin. İkidən başlamaqla. Söz, cümlə, abzas, mətin. Bir də bütün mətnin seçilməsinin başqa üsulu da var idi. Siz kontrol düyməsinə klikləyirsiniz bir dəfə. Və qeyd olunmaz olağında bir dəfə. Aydındır. Bütün mətni seçir. Kontrol düyməsi və qeyd olunmaz olağında bir dəfə klikləməklə bütün mətni seçə bilərsiniz. Bu belə. Bir dənə də belə bir sual. Cümləni biz Hə. Cümləni qeyd olunmaz olağına seçmək olmur. Qeyd olunmaz olağına sətri seçmək olar. Bir də bütün mətnin seçilməsində belə bir sual tipləri var. Deyir ki, kursor mətnin əvvəlində dayanıb. Sən nəyə kliklərsən, bütün mətni seçərsən, nə deyərsiniz burada? Ctrl Shift End. Qəşək, Ctrl Shift End. Yəni, tam başda aşağıya olanda. Bəli. Tutub saxlayırıq aşağıya. Bəs aşağıda dayananda? Ctrl Shift Home. Ya da yuxarı oxulmaz. Düzdür. Yaxşı, mən gəlib burada dayanmışam. Sətrin əvvəlinə hansı düymə gedir? Sətrin əvvəlinə hansı düymə? Home. 5 dəfə home düyməsinə klikləsəm neçənci sətrə gələcəm? Eyni sətr olacaq. Sətrdə qalacaq. Düzdür. Bəs control home neynir? Sənədin əvvəlinə gedir. Bəli, Ctrl Home sənədin əvvəlinə gedir. Ctrl End isə sənədin sonuna gəlir. End isə sətrin sonuna gəlir. Bir sual verim. Page up düyməsi nəyə xidmət edir? Bir ekran yuxarı qalxır. Bir ekran yuxarı qalxır. Bəs Ctrl Home? Bir abzas yuxarı. Bir səhifə. Sadəcə page up, control home, üzr istəyirəm, control page up deyəcədim. Page up bir ekran boyu, control page up bir səhifə. Page down bir ekran boyu aşağı, control page down isə bir səhifə. Yəni, page təkliyi də səhifəni çevirə bilmir, ekranı çevirir. Control ona kömək edəndə səhifəni çevirə bilir, ikisi bir yerdə.
Belə bu içəridə olan qısa yollar idi. Hansı ki dediyim kimi qəbul tiplidir. Yəni buradan sizə suallar gələ bilər. Davam edək fayl menüsündən sual cavaba. Fayda nələr düşə bilər? Demək, burada səsini aça bilmir bəzi tələbələr. Tural, səndən başlayaq. Sənə çoxdan da sual vermirəm. Sən mənə nəyi deyirsən? Faylda biz print bölməsindən neçə dənə səhifəni çapa göndərə bilərik? Necə? Neçə səhifəni çapa göndərə bilərsən print bölməsindən? Maksimum. 16 tane sayfanın çapa göndermek olar. Biz faylın genişlenmesini hardan değişebiliriz, Tural? Seyvestan. Başka? Hardan değişebilirim genişlemeni? Export'tan değişebilmedim. Change file. Susmaya göre faylın tipini bilirik de, hə? Docx'da. Şablonun genişlenmesi nedir? Docx. Bir de M ile var, docm, makrosu. Docm, makrosu aktivleştirilen fayların ve şablonların genişlenmesidir, düzdür. Seyves pənzeri seçmir, orada bize ne imkan verir? Ne edebilirsin seyves pənzeresini? Adını değiştirmek olur. Tipini değiştirebiliriz, adını değiştirebiliriz. Faylın tipini değiştirebiliriz. Faylı mühafizə edebiliriz. Faylın yerini, faylın tipini, faylın adını değiştirebilirim. Faylı mühafizə edebilirim. Mühafizə emri harada yerleşirdi seyvesin içinde? Tools. Düzdür, Tools'da yerleşir. General Options'dan əla. Yaxşı, Open Info'nu bilərik. Oradan dediyimiz kimi mühafizədə əsas düşən Protect Document. Burada Check for Issues var. Bu nə üçün istifadə olunur? Birdən də soruşarlar sizdən. Check for Issues nə üçün? Görmə əngəlli olan şəxslər. Bəli, məhdud şəxslər üçün nəzərdə tutub. Düzdür. Yaxşı, Options'a gəlin görün. Buradan sizə nə sual verə bilərlər? Ha, burada belə bir sual ola bilər sizə ki, gizlədilən mətn fragmentlərini hardan göstərmək olar? Advanced. Display. Display. Bu ümumiyyətlə fayldan, yəni düşə biləcək şeylər deyirəm sizə. Displaydən, bəli, bu üstədə hidden text var, baxın, gizlədilən mətnin göstərməsi. Yaxşı, bəs mətnin özünü hardan gizlədirik? View'dan. Hardan, Hiran? View'da idi, mənim. Yoxsa? Harada gizlədirik məsələn? Font, Homely tabını fontdan gizlədirik. Gizlədirik, yəni. Maksimum 50 dənə son açılan fayların siyasını görmək olar. Yaxşı. Əminə, sən mənə de görüm, yeni lint tabı əlavə eləmək istəyirəm. Məsələn, new tab, onu hardan eləyim? Lintin fərdiləşdirilməsi əməliyyatı deyilər buna. Linti hardan fərdiləşdirə bilirik? Kim deyil? Düpədüz faylda, options'dan gəlsə, siz bu hissədən lenti fərdləşdirin. Bu fayl diqqət edirsiniz bu iki əmrə, lentin və sürətli müraciət panelinin fərdləşdirilməsi. Bir də display hissəsində var, hansı ki siz oradan gizlədilən mətn fragmentlərini göstərə bilərsiniz. Yaxşı, yeni Homely tabından ən çox düşən sual tiplərinə baxaq. Mübadilə bu fiillə bağlı sual tipləri çoxdur. Heyran, səndən davam edirik. Sən mənə deyirsən, görün bu fiillə nə dənə obyekt saxlayır maksimum? 24. Bəli, buferə köçürülən elementlərdən neçə dəfə istifadə eləmək olar? Sinirlənə kimi. Sonsuz sayda. Sinirlənə kimi, bəli, buferdən sinirlənə qədər. Paste special-ın qısa yolunda deyil. Kim deyil? Normalda yapışdırın qısa yolu nə idi? Ctrl V idi, amma Ctrl V. Ctrl Alt V düyməsindən istifadə eləməklə paste special-ı aça bilərsiniz. Ctrl Alt V, yəni alt düyməsində bir də bura gətirmək lazımdır. Format Painter nə üçün istifadə olunurdu? Formatı yadında saxlayır. Formatı köçürdür, düzdür. Yəni formatlaşdırma deyəndə rəngi, stil tipi və s. bu kimi köçürə bilərsiniz. Yaxşı, davam edək Font Length qrupundan. Font Length qrupu ilə bağlı sual tipləri nələr ola bilər? Keçən il qəbula belə bir sual düşmüşdü ki, page setup-ın pənzərə əlavələri. Yəni, yuxarıda olan bu iki dənə başlığı soruşurdu. Buna diqqət edin. Fontda bu iki dənədir. Biri fontdu, biri advanced-dır. Yaxşı. Daha sonra şrift tiplərinin, belə deyə də, şriftin ölçüləri düşə bilər sizə. Kimdən soruşaq bunu? Tural deyə bilərsən mi sən mənə? Neçə dənə yəni, şrift ölçüləri? Susmaya görə 872. Bəli, o standart idi 872. Susmaya görə neçə idi? 11. 11 idi. Bəli, maksimum nə qədər idi? 1638. 1638, düzdür. Yaxşı. Deməli, Murad səsini açmışdı.
Mən sən tutmuşkən gəl sən belə bir sual verim. Bu hissədə spacing əmri nəyə xidmət edir? Boşluq məsafəsidir. Sağlıq yəni. Nəyin idi? Nəyin boşluq məsafəsi? Simvol arasında. Simvol arasında. Simvol arasında. Bax, yadda saxlayırsınız. Sətir arasında, abzas arasında bu boşluq məsafələrini mən fonddan dəyişə bilmərəm. Onlar paraqrafdadır. Siz fonddan sadəcə simvollar arası məsafəni dəyişdirə bilərsiniz. Bir də scale var idi burada. O nə üçün idi? Simvolların miqyasını dəyişdirə bilərsiniz. Miqyas. Bəli, simvolun miqyasını. Bir də position var ki, bu da simvolların bir-birinə nəzərə mövqeyini təyin edir. Üç dənə, bunlar birin bəsdir. Simvolun miqyasını, simvol arası məsafəni və simvolların bir-birinə nəzərə mövqeyini, yəni yuxarıda yerləşsin, aşağıda yerləşsin, onu seçdirə bilərsiniz bu hissədən. Fonddan da ki, yəni inanmıram, çətin bir sual düşsün. Ən çox düşən burada hidden-dır, iki dəfə düşüb qəbula, mətnin gizlədilməsi. Bunun birin bəsdir. Yaxşı. Bu üzərində kəmirləri bir-bir soruşmuram. Onlar məncə çox sadədir, onları bilmiş olarsınız. Bir dənə fontun dialog pəncərəsinin qısa yolunu deyin. Keçək paraqrafa. Ctrl-D. Ctrl-D, əla. Fontun dialog pəncərəsinin qısa yolu Ctrl-D. Yaxşı, paraqrafdan sizə nələr soruşula bilər? Birinci, yadda saxlayırsınız ki, düzləndirmələr üfüqü düzləndirmələrdir. Bu nədir, bu əmr nə üçün istifadə olunur? Şəkli sağlayır. Sətir arası. Onu da belə deyirəm. Sətir və abzas arası məsafəni mən dəyişirəm paraqrafdan, simvol arası məsafəni dəyişirəm fonddan. Burada var idi bu düymə. Nəyə xidmət edir bu düymə? Gizlədilmiş simvolları göstərir. Bəli, çapa getməyən simvolları göstərmək üçün, həmçinin gizlədilən mətni göstərmək üçün istifadə olunur. Gizlədilən mətni siz bir faylda displeydən, bir də paraqrafda show hide düyməsindən göstərə bilərsiniz. Yaxşı, soru içərisində neçə dənə düzləndirmə əməliyyatı vardır? Hansı tipli məlumatları biz sort edə bilərik Word-də? Üç dənə idi də yadınıza gəlir. Ad, tarih. Text, number, date. Bəli, bu üç dənə. Sonra paraqrafda belə bir sual düşə bilər sizə. Gəlin onu bir dənə ümumiləşmə gedək təzədən. Cədvəl əlavə edirdi, düzdürmü? Əlavə elədiyimiz cədvəl özündən iki dənə tab gətirirdi və normalda bu cədvəlin özünün üzərində xəttlər olurdu. Siz o xəttləri silə bilərsiniz, belə bir şey edə bilərsiniz. Burada. İndi bu tor xəttlərini göstərmək lazımdır. Cədvəlin tor xəttlərini hardan göstəririk? Son dəfə bir dənə bunu təkrar edək. View-da. Table design-dan. Aha, table design-dan, düzdür. Design-dan layout-dan. Baxın, cədvəl gətirmisiniz, özünün tab gətirib. Hər iki tabda cədvəlin tor xəttini gizlədib göstərə bilərsiniz. Table design-da gələcəksiniz, borders-in içərisindən deyəcəksiniz, grid lines, dedim, tor xəttlərini. Layout-da əmirdir, view grid lines, tor xəttləri göstərdim. Bir də home-dadır, başqa heç yerdə yoxdur. Bir köməkçi tablarda, əlaqəsiz bir yerdə olsa da paraqrafın içində siz cədvəlin, sadəcə cədvəlin tor xəttlərini gizlədib göstərə bilərsiniz. Belə. Aydındır bu hissə. Cədvəlin tor xəttlərini biz gizlədib göstəririk. Üç dənə yerdə. Bir də köməkçi tablarda. Onda belə bir sual verim sizə. Bəs sənədin tor xəttlərini hardan gizlədib göstərmək olurdu? Onları da deyək. Hə, bu view-da var. Bəli, burada haqlısınız. Grid lines, tor xəttləri gizlət göstər. Sonra layout da var. Layoutun içərisinə gələcəksiniz, burada align da yerləşir. Dəqiq yerin bilməsəz olar. Bir dənə birinci layoutdan eləyə bilirsiniz bunu. Bir grid lines. Başqa bir şey deyəcəm sizə. Arrangement qrupu hansı tabda var demişdik həm də? Page layoutda. Formatda var idi də, picture formatda. Elə deyil. Page layoutu unudum. Burada page layout yoxdur. Layout var. Formatdan sizə əgər bu qrup aça bilirsinizsə, deməli tor xəttləri də gizlədib göstərə bilərsiniz. Şəkil əlavə edəndə. Onda mən sənədin tor xəttlərini gizlədib göstərirəm. Layoutdan, view-dan, bir də formatdan. Şəkil formatı, yəni picture formatı. Bu da aydındır. Yaxşı. Keçək home-dan sonra bu paraqraf bölməsi var. Bilə bir sual tipi var. Deyir ki, abzas hardan təyin olunur? Nömrəli 1, 2, 3, 4, 5 tutaq ki. Abzasları hardan təyin edə bilərsiniz? Yəni, hər bir sətrin irəli çəkilməsi əməliyyatı var da, birinci sətrin. Hansıdır o? Kim deyir? Indentation. Yox, special. Abzasın təyin olunması əmri special-dır. First line. O, before, after olanda sola-sağa düzləndirmədə olar.
Before after abzasdan yuxarıya və aşağıya məsafə əlavə eləməkdir. Bu istən deyirsənsə əgər. Indentation sol və sağ məsafədir. Yəni boşluq məsafələrini artırmaqdır. Alignment da üfüqü düzləndirmə əməliyyatlarıdır. Bir de çox səviyyəli listənlə işləyir. Bunlar düşən deyil, narahat olmayın orada. Ama bu düşə bilər, bu düşə bilər, bu da həmçinin. Line spacing sətir arası məsafə, abzasların təyin olunması, abzaslar arası məsafə və sol və sağ boşluq məsafələrinin təyin olunması əməliyyatlarıdır. Yaxşı. Burada da page break falan var. Bu qədər dərinə gedəcəklərini bu il düşünmürəm. Kitabda ver belə ümumi nəzərdən keçirərsiniz əgər bilmirsinizsə. Deməli, paraqrafdan bu qədər. Keçək stylist-ı bilirik. Əsas yadda saxlayın ki, neçə səviyyəli list yaratmaq olur bizdə maksimum desə, deyəcəksiniz 9 səviyyəli list yaratmaq olur. Editingi bayaq danışdıq. Ümid edirəm burada sizə qaranlıq qalan bir şey yoxdur. Keçək insertdən düşə biləcək sual tipləri. Buranı bildik. Page breaking qısa yolu bildik. Control Enter. Tables-dan cədvələ əlavə eləyə bilirik. Cədvələrlə bağlı qəşəng suallar gələ bilər sizə. Gəlin baxaq. Elə il olub ki, cədvəllərdən iki dənə sual düşür. Sual tiplərimizdən biri nədir? Cədvəlin elementlərinin silinməsi. Bütün cədvəlin silinməsi, məsələn, belə bir şey yazmışam bura. Gəlib buranı seçirəm və delete əmrinə klikləsəm nə baş verəcək? Delete düyməsinə. Məzmunu siləcək. Backspace ama cədvəl de silir. Bəli, onu da bir dənə yazaq da olar. Backspace idi, bütün cədvəli silirdi. Sonra nə silirdi? Control Control delete yoxsa shift delete? delete. Shift delete. Bəli, shift delete silirdi. Sonra nə Bir de context menüden. silirdi? Context menüdən silə bilirdim. Control X silirdi. Bəli. Silirdi o da bəli. Context menüdən da silmək olar. Haqlısınız. Seçirsiniz. Bu hissəni sağ düymə. Context menüdən bir dənə delete eləsəz hamısını Bir de siləcək. home özünde de var silmək yeri. Home demeyeyim. Yoksa Don't. home demiyorum da esas yeri ben Layout da var tatlı. idi. Layout'dan yetelesen silebilirsen. 5 tür silmeyi onlardan yani. Bunlar da demin sual tiplerinden de bilmeye lazımdır. Yaxşı, indi biz neyini yazıyız bu hissedən? Yeni sətir gətirəcəyik. Yeni sətir. Kömək edirsiniz mənə. Mən gəlmişəm sonuncu xanada. Tatlı. Tab düyməsi, düppədüz tab düyməsi yeni sətiri əlavə eləyəcək bizdə. Kliklədim taba yeni sətir. Bəs sonuncu xanadan çıxmışam, çölə kənarda dayanmışam. Bak, burada da kursdur. Hansı düymə ilə yeni sətir gətirmək olur? Tabda Enter'da. Tab da gətirir, Enter de gətirir. Səbəb nə idi? Çünki demişdi ki, tab son xana ilə işləyir, içində və çölündə. Enter isə istənilən xanadan gəlir. İstənilən yerdə. Yəni birincidən çıxdım çölə, bak burada dayanıb kursor. İndi siz sadəcə Enter'ə kliklemək vasitəsi ilə yeni sətir əlavə edə bilərsiniz. Onda bunu belə deyək de, həm son xananın içində həm çölündə enter isə sadəcə bütün xanalardan çöldə dayananda yeni sətir əlavə edə bilir. Hala, bu da sizə. Illustrations-da elə çətin bir sual tipi yoxdur. Biz nə edə bilərik? Buradan tutaq ki, bir dənə chart əlavə elədik sizlə. Chart əlavə edən zaman Excel-lə avtomatik əlaqə yaradır. Bir dənə Excel açsın bizim üçün və bu hissələr əslində mən test üzərindən sizə yazdırmışdım. Hansı obyekt hansı tablar açır. Məsələn, baxsanız, bu nəyi açdı? Dizayna format açdı da çarptı. Bunu dərs bitən kimi sizə bir dənə fayl göndərəcəm. Oradan beşə öyrənərsiniz. İndi bir-bir hamısını əlavə edib göstərməyə vaxtımız olmayacaq. Hələ çox proqramımız qalıb bizim. Yaxşı. Buradan keçək. Adresdir, mediadır, linksdir. Bunları bilərik də. Bir dənə linkin qısa yolunu da deyin. Nə idi qısa yolu linkdə? Link əlavə eləmək. Ctrl L idi. K hərfi, sonuncu hərfi. Ctrl K. Link əlavə edir. Əlifəcinlərdir, çarpaz istinadlardır, çətin suallar yoxdur oradan. Page-dən buradan sual tipi var bir dənə. Səhifə nömrələnməsi zamanı birinci səhifənin fərqləndirilməsi əməliyyatı haradan icra olunacaq? Parmak Format page number'dan bəli. Bunu da yadda saxlayın. Birinci səhifəni fərqləndirirsiniz siz buradan. Gəlin yenə bura gəlmişkən bir dənə sual tipi düzəldək özümüzdən. 45 çox olar. 15 yazaq. Enter'ə klikləyək. Hə, bir də belə bir şey. Sonra da buradan gəlin sectionları bağlayaq. Okay. Məsələn, randomla bir dənə səhifəyə gəldim. Aşağı hissəyə baxın. Buranın lap şəklini də çəkib ata bilərəm. Sizə printer məsələsi də düşə bilər, səhifə məsələsi də düşə bilər. Hər ikisi gözlənilən sual tiplərindən biridir.
Yaxşı. Belə bir fragment verib sizə və deyir ki, səhifələr neçədən başlayaraq nömrələnib. İndi siz gördünüz ki, mən 15-dən başlayıb nömrələdim, düzdür mü? Görməsəydiniz necə tapacaqdınız? 24'ten 10'a çıxır üstüne bir gelerek. Əla. Birinci məsələ nədir sizə? 24'dən 10'a çıxmaq. Yəni, sizin verdiyiniz nömrədən cari nömrəni çıxırsınız onu. 24'dən 10'a çıxandan sonra yerdə qalan iş asandır. Sizdən soruşsa ki, birinci səhifənin nömrəsi, yəni səhifə neçədən başlayaraq nömrələnib, üstə bir gələsiniz. Bu belə. Deyəsiniz 15. Sizdən soruşsa son səhifənin nömrəsini, üstə bunu gələsiniz. Sonuncu səhifə budur. 16-nı. Neçə eləyəcək? 30 eləyir də, düzdür. 30. Bir də ixtiyari bir səhifə nömrəsi soruşa bilər. Məsələn, deyək ki, 5-ci nömrə, səhifənin nömrəsi neçədir? Nə soruşursunuz, üstünə onu gəlirsiniz. Üstə 5 gəldiniz bu dəfə. Elə də 19. Ən asan üslu budur. Böyük səhifələr verəndə bu şəkildə rahat tapa bilərsiniz. Neynədim? Öz nömrəsindən cari nömrəni çıxıram, yəni fiziki nömrəsini çıxıram. Hansı səhifəni istəyirsə onun üzərinə gəlirəm. İki səhifəni istədi, bir gəldim. Son səhifəni istədi, 16 gəldim. Beşinci səhifəni istədi, 5 gəldim. Aydındır bu? Yaddan çıxmaz ki? Əla. Yaxşı, gəlin onda bunu da sizinlə, səhifə məsələləri də belə. Bir dənə də şey var sizdə, yəqin ümid edirəm ki, onu bilirsiniz. Hər ehtimala qarşı nəzərdən keçirək, bu da qəbula düşüb bir dəfə. Nədir məsələ, deyim sizə. Bax, 16 dənə səhifəniz var da, düzdür mü? Sizi çaşdırmaq üçün deyər ki, mən gəlmişəm bu hissədən plus 10 yazmışam. Sizə baxarsınız ki, burada 28-dir, burada 14-dür. 14-ün üstə mən 10 gələrəm, məni aparar, atar 24-cü səhifəyə. Bu sizi çaşdırmasına, bu sadəcə şərti bir nömrədir. Siz buradan işləyirsiniz. 16 dənə səhifəniz varsa, siz 16 ilə 1 arasında gedib gələsiniz. Və 24-cü səhifəyə gedə bilmərsiniz. Burada 14-cü səhifənin üstünə 10 gəlsə, 24 eləyəcək. O da 16-nı aşır deyə harada gedib dayanacaq? 16-cı səhifə. Aydındır. Bax, bunu yaddan çıxarmırsınız, səhifə sayını aşa bilmərsiniz, dövr eləyə bilmərsiniz, səhifə əlavə eləyə bilmərsiniz, son və birinci səhifələr arasında gedib gələcək. Burada da baxsanız, nömrəsinin həqiqətən də 30-u vermiş olduğu ki, biz bunu bayaq belə tapmışdıq. Yaxşı, bu səhifə məsələləri, bunlar da çıxdı sıradan sonra. Gəlsək hara, XT buradakı əməliyyatları yəqin ki, bilərik də, bu hissədən kıyık. Bunlar əslində qalanıb düşməz, siz onsuz qəbula yaxında çox yormaq istəmirəm. Bir dənə OLE-nin içindəki bu text form faili qarışdırmayın. Failin birləşdirilməsi əməliyyatı deyirlər buna. Bütün failin cari faili gətirilməsidir. Equation-da düsturları əlavə edir. Simvolda, klaviaturada olmayan simvollar. Dizayna gəlsək, hə, dizayn and lead qruplarını bilməyiniz yaxşı olar. Document formatting-dir, stilləri dəyişmək üçün istifadə olunur. Bir də bu. Page background bayaqda saxlayırsınız, dizaynın içindədir. Düşə biləcək link qruplarından biri də budur. Su nişanıdır, səhifənin arxa fonudur və səhifə çərçivələri 3 dənə əmri var içərisində. 3 dənə əmr. Yaxşı, layoutdur. Layoutun əmrləri nəzərdə saxlayın, sətir nömrələnməsini bilmək lazımdır. Bu hissəyə gəlirəm. Margins, paper layout. Düşə biləcək suallarımızdan biri də budur. Sən ilin ikinci şansına düşübsə, sizə də düşə bilər eynidir. Bunlar nədir? Page setup-ın pəncərə əlavələri. Margins, kənar boşluqlar, paper, səhifə, layout, düzən 3 dənə. Da gətirir içindən burada qatırsalar, orientasiyasalar, onları əlavə götürə bilmərsiniz, onlar əmrlərdir. Burada bir də layoutun içərisində yadda saxlayırsınız, fərqləndirmə yerləşir, kifayətdir. Gəlirəm nəyə? Paraqraf, paraqrafın dialog pəncərəsi necə ki, home-da keçmişdiniz, eyni yerə keçid eləyir. Bu boşluqlarda bilirik. Bu hissədə yəni xüsusi bir sual tipi yoxdur. Bir dənə yadda saxlayın ki, align-ın içində siz səhifənin torqətlərini gizlədib göstərə bilərsiniz. Reference-da iki-təki suallar salınmır buradan. Bunu dedik də bayaq bunları nəzər salmışıq. Mündəricətin yaradılmasıdır. Footnote-la endnote-un fərqini kim deyə bilər mənə burada? Biri əlavələri sənədin əvvəlinə, biri sonuna əlavə edirdi. End sənədin sonuna, footnote isə səhifənin sonuna düzdü, əlavə edirdi. Düz. Qısa şəkildə əlifba siyasının yaradılması, captions necə düşə bilər sizə? Deyə bilər ki, obyektlərin avtomatik adlandırılması, hansı lent tabından icra olunur. Avtomatik adlandırma deyirsə, istinad verirsiniz və seçirsiniz buradan referansı. İndeksdir, göstəricilər siyası yaradır sözlərdə. Bir də abbreviaturalar demişdik, də qısaltmalar. Onda markstation-dan idrə edə bilirsiniz. Review-yə gələk.
Preview'dan aslında suallar olur. Müxtəlif illərdə var. Proofing haqqında bir iki sual verim sizə. Spelling and grammar. Elif, sənin səsini eşitdim axırınızda. Sən mənə de görüm, qrammatik səhvlər hansı xətlərlə göstərilir? Mavi, göy, yaşlı. Bəli, bəs orfoqrafik? Qırmızı. Qırmızı. Qısa yolu nə idi spelling and grammarın? Yadmıyorum. Kim bilir? Düz, əminə. Sezarius nədir? Bəli, F7. Sinonimlər. Sinonim. Bu da shift F7. Shift F7 də bunun qısa oldu. Düz, word count-un içərisindəkilərə bir dənə baxaq görək nələri göstərir son dəfə. Səhifə sayı, söz sayı, simvol sayı, abzas sayı və sətir sayı. Da ədəd sayı, nə bilim, düstur sayı, bir obyekt sayı, belə şeylər yoxdur sizdə. Yaxşı. Read aloud-u bildik. Bəli, qrupu kimi yüksək səslə oxu review-da da düşə bilər. Review-dakı nə idi? Immersive reader idi. Bunu da bildik. Check accessibility-dir, məhdud imkanlı şəxslər üçündür. Bir də son illərin qəbulunda nələr belə deyim də, mod düşür, nə düşür. Read qrupun verir, tutaq ki, proofingin içərisindən icra oluna biləcək əməliyyatları seçin. Gətirib bunları da salır. Bunu qarışdırmayın. Məsələn, proofingdə 3 dənə əmr varsa, bəs salam. Bu language ola bilər ki, review-da, amma bura aid deyil. Ona görə read qrupların bir-birindən ayırmağı bacarmalısınız. Burada tracking and changes-də nə üçün nəzərdə tutulmuşdu bunlar? Mütəxəssislər üçün. Dəyişikliklərə nəzarət. İki mütəxəssis bir yerdə işləyərsən. Bəli, rədd edilməsi üçün əməliyyatlardır. Faylların müqayisəsi və birləşdirilməsidir. Bir də mühafizə. Belə. View-dan bəzi şeylərə baxmaq lazımdır. Məsələn, görünüş rejimlərindən qeydlərimiz var idi bizim. Bu xətkeşləri T hərfləri ilə yadda saxlamışdıq da, düzdür. Məsələn, print layoutda hansı xətkeşlər görsənirdi? Hər ikisi. Hər ikisi. Mutda hansı görünür? Heç biri. Bəli. Bəs heç biri görsənməyən digər rejim hansıydı? Outline. Web layoutla draftda hansı görsənirdi? Üfüqi. Obyektləri silirdi. Hansı görünüşlər? Outline draft. Outline draft. Bunlar metin strukturu ilə işləyir. Sırf metin strukturu ilə işləyən outline idi. Özünə təzə tab gətirirdi. Hansı görünüş rejimi? Outline. Outline. Bəli, özünə təzə tab gətirir. Düz. Bəs neyin tabların hansı görünüş rejimi silir? Read mode. Read mode. Bəli, read moddan çıxış üçün hansı düyməyə klikləməliyəm? Escape. Escape. Əla. Yaxşı. Bu hissəsində bax diqqət edin. Nəyi gizlədib göstərmək olar? Xətt keşi. Tor xətləri, naviqasiya paneli. Yaxşı. Xətkeşi, tor xətləri, naviqasiya paneli. Maksimum, minimum miqyasımız nə qədərdir? 1500. Əla. Yaxşı. Windows-da split nə üçün istifadə olunur? Windows Net qrupunda. Parçalamaq. Bölür. Ekranlara. Bəli. New window nədir? Yeni pəncərədə açıyor. Yeni pəncərədə açmaq. Faylı düz yeni pəncərədə açmaq üçün istifadə olunur. Yaxşı, bir dənə də son sual verim. Heyran, səndən soruşacağım. Makroslar nədir və hansı dildə yazılır? Makroslar Visual Basic dildə yazılır. Bir də sənədlərlə sürətli işləmək üçün tez-tez təkrarlanan məktəb əməliyyatlarının aparılması üçün istifadə. Avtomatlaşdırılmış əməliyyatların aparılması. Yaxşı, baxaq görək. Burada insert var idi. Qəbul sualı olmuşdu 2017-nin. Dedi ki, klaviaturada daxil etmə və əvəz etmə rejimləri üçün hansı düyməyə klikləmək lazımdır? Biz nə demişdik? Ya insert-ə klikləyirəm, ya da status bar-dan over type. Belə guys, başqa Word-dən sizə soruşacağım heç nə qalmadı. Sizin nəsə sualınız varsa, qaranlıq qalan bir şey varsa soruşa bilərsiniz. Yoxdursa gəlin keçək Excel-ə. Word-dən çıxıram. Girdi bunu. Keçək Excel-ə. Başlayıram tablardan birinci. Çox bir Excel-in tablarından çox sual düşmür, amma düşə biləcəkləri bura yerləşdirmişəm. Gəl baxaq buradan. Deməli, sort, filter, link qrupu. Baxım, görüm kimlə başlayırıq. Aynurə, başlaya bilərmi səndən? Sort, filter, link qrupu hansı tabdadır? View-daydı mənim. Yox, yox, view-da deyil. Tamam. Data-da.
data da bəli. Data lane tabında yerleşir. Sort filter lane grubu. Ve sort filter emri harada yerleşir? Home'da. Dediğim test var. Ha. İkisi de demin sınavlarının içindən. Sort filter lane grubu datada da. Sort filter emri isə home lane tabında yerleşir editingdə. Düz, yaxşı keçin növbəti lane grubuna. Harada yerleşir? Datada da düzdür. Number. Leo. Yox, home'dadır. Home'dadır. Nihat, hoş gelmişsin. Sən geçen sualla vereceğim. Devam edersen. İngilizce'den çıkıp gelmişim. Yaxşı. Değil mi sansın? Bu design'dadır. Design var idi şeyde, Excel'de. Yox, page layout. Bəli, page layout'dadır. Filter sinet grubu hansı tabdadır? Insert da bəli. Insert'dadır. Alignment. Home'da. Home'da. Tab text burada Tural neye xidmət edir? Mətnin bükülməsi. Türkan, sən bunu qısa yolunu deyə bilərsən mənə, rap textin. Yəni bir sətrin içində bir... Shift enter. Rap textin qısa yolu nə idi? Nesse enter desin, kontrol enter. Alt enter. Alt enter. Alt enter. Xana daxilində bir neçə sətirdə yazmaq üçün nəzərdə tutulmuşdu, düz deyirsiniz. Yaxşı, davam edək növbəti end qrupundan. Aha, pivot table. Yekun cədvəlləri yaradılmaq. Insert. Insert'da. Düzdür, insert'da. Çox getdi. Get transform data. Data'da. Data. Ne için de bu? Net grubu. Başka programlarda obyekte alabiliriz. Hem getirmeyi hem de gönderebilirsiniz. Düzdür. Styles net grubu. Page layout. Page layout. Home. Belli. Home'a aitti. Stillerini değiştirmesi. Conditional formatting. Ana üslubu. Ana üslubu. Düzdür. Şərti formatlaşdırma var idi burada. Yəni şərtə görə tutaq ki, 3 top 10-luqda olanları sizin üçün fərqli göstərsin və s. Home-dan edirsiniz onu. Sheet options. Qəşəng bir sual. Page layout. Page layout. Buna oxşar bir dənə qrup var idi. O da view-da idi. Amma necə fərqləndirirdi onları? Print-ə görə. Print varsa, deməli bu page layout-dadır. Yoxdursa, deməli view-dadır. Yaxşı. Geçer. Sales net grubu. Home'da. Home'da. Insert'da ne alab etmək olar? Burada kana, insert... vərək, sətir. Sətir, sütun. Aha, kitab alab eləmək olar? File'dan alab etmək kitab. Geçek, file'dan alab eləmək olar. Yaxşı. Geçer. Show net grubu. View. View. View'da. Bunun fərqin bildiyi de print yoxdur. Editing net grubu. Home'da. Sort filter emrin gördünüz burada. Bəli. Əla. Aftasam emri harada var başqa? Function library'də. Formulas. Function library'də. Geçek formulas tabı function library'ində yerleşir. Əla. Spark lines. Insert. Insert düz. Bunu bilərik də. Page layout. Page layout. Defined names. Formulası. Formulası da. Heyran, səsini bağlamasan mənə de görüm bunun funksiyası nədir? Xananın adını dəyişmək üçün istifadə olunur. Kitabın adını hardan dəyişirəm? Kitabın adını... Kitab nədir? Fayldır da, düzdür. Rename ilə kontekst menüdən. Yox, o iş fərqin adıdır. Proqram daxilində... Ha, kontekst menü dedim. Program daxilində faildə save as-dan dəyişərəm. Belə deyil. Failin kitabın adını save as-dan dəyişərəm. O mənim ilə formatdan dəyişməyəm. Onda bir dənə uyğunluq testi yarada bilərik də buradan. İş kitabının adı faildən dəyişdir. İş vərəqinin adı home-dan dəyişdir. Xananın adı formulasdan dəyişdir. Defined names. Yaxşı keçək. Formula auditing. Bu da formulası da yerleşir. Oxlar yerleşir de burada. Oxların dəğv edilməsi. Evet. Göstərilməsi. Data. Formulası da.
formulası. Kalkülatın anın kısa yolunu deyin. F8, F9. F9, özür. Bəs kalkülat şit Murat. Kontrol F9. Shift F9, bəli. F9 və Shift F9-dan siz bu əməliyyatları icra edə bilərsiniz. Outline nə üçün istifadə olunurdu? Qruplaşdırma, yekun zəmlər. Hansı etabındadır? Datada. Datanın sonuncu nədir qrupudur? Düz deyirsiniz. Yaxşı. Bu məsələlərə gələcəm bir iki məsələ qoymuşam 1-ci və 11-ci fəsil üçün. Buradan çıxaq, Excel-dən davam edək. Excel-də neçə dənə ümumi hər bir iş vərəqində xana var? Kim deyə bilər? 234 xana var. Bəli, 214 dənə bizdə sütun var idi. 320 dənə də sətir var. 20 sətir. Bu xananın ünvanını deyim mənə, bu lazımdır bizə. Kontrol, aşağı, o. Ünvanı XF-dir. 1048576 düşə bilər. Sınağına düşüb demin. Yaxşı, bunu bildi. Düz. Bizdə var idi R1C1 formatı. R1C file options formula. File da options da hardadır? Formasdan R1C1 formatına keçirdə bilərik. Yaxşı, bir dənə xana ünvanı yazıram buradan. R3C4. Hansı xanadır bu? D3. D3 xanası, bəli. Yaxşı. D3 xanası necə tapdıq bunu, D3 olduğunu? Burada bilirik də C kolumdur. Neçənci sütun olduğunu bildirir. 1, 2, 3, 4-cü sütun, 3-cü sətir və deyirəm ki, bu D3 xanasının ünvanıdır. Əla. Yaxşı, sizə bax, əsas deyim də hardan sual düşəcək. Homdan düşəcək. Homda telsin içini əzbər bilməlisiniz. Burada nələr var? Insertdir, delete-dir, nəyin silinməsidir, sətirdir, sütundur, sonra xanalardır və iş vərəqlərinin silinməsidir. Formatın içindəki bütün əmrlər əzbərdən bilinməlidir. Xana ölçülərinin dəyişdirilməsi. Nəyi gizlədə bilərsiniz? Sətiri, sütunu, iş vərəqləri. Məllim, dondurma haradaydı? View-da. Gələcəm ora. Rename sheet iş vərəqinin adını dəyişə bilərsiniz, yerini dəyişə bilərsiniz, rəngini dəyişə bilərsiniz. Protect sheet nədir? Burada nəyi qoruyur? İş vərəqini qoruyur. Yadda saxlayın ki, siz sətri sütunu xananı iş vərəqin homdan gizlədirsiniz. İç kitabın view-dan gizlədirsiniz. Xananı gizlədmək olarmı? Sual verirsə, xananı gizlədmək olmazdı. Xananın içindəki düsturu gizlətmək olardı. Onu da eləyəcəksiniz. Format sets pəncərəsindən. Bu da dimin sınağında istifadə olunan sualdır. Bu ilin sınağında. Protection. Hidden. Bu nəyə gizlədəcək sizə düsturları. Sual verirdi. Protection içindəki hidden nəyə xidmət edir? Deyəcəksiniz ki, düsturları gizlətmək üçün istifadə olunan əmrdir. Yaxşı. Baxın, buradan sənə soruşmaq var. Xana tipləri də əzbər bilmək lazımdır. Bunları bir-bir soruşmaq mənasızdır deyə bu hissədən açıram. Bir də ki, yadda saxlayın. Aksesin genişləməli tipləri ilə qarışdırırlar bunu, salırlar sualları, onları ayıra bilməlisiniz. Bu hissədə field, right, up, left problem yaşamırsınız ki, bunlarla, məsələn, seriesdir, hansı ki, ədədi həndəsli səslərin yaradılmasıdır. Bunları məsələ üzərində həll eləsək yaxşı olar, baxarım. Harada yaradılsın, sətirdə, sütunda, ədədi həndəsli səslə olmasını seçirsiniz. Stepə addımı, yəni həndəsli səslə vurğu və silsə fərqini seçə bilərsiniz buradan. Bir də stop neçədə dayansın, stop aşa bilmərsiniz, ala bilərsiniz. Onlara uyğun bilikdən məsələyə baxarıq. Yaxşı. Sonra insertdən çox sual düşmür. Insertdə bilməlisiniz neçə dənə diaqramın əsas neçə dənə alt tipi var. Kim bilir onu? Bilən var aramızda. 63. 16 dənə. Hə. 17 əsas, 61 alt tip var. 17 əsas, 61 dənə alt tip var. Bu da demin qəbul sualı olub, seçimlərin içərisinə düşüb.
Slice grup kimi soruşabilirler mini diagramlarda. Slicer filter sizin qəbul proqramınızda yazılmamışdı. Buradan inanmıram sual düşsün ki, düşməyəcəkdir böyük ehtimal. Yekun cədvəllərin yaradılmasını bilin, kifayət edir. Başqa yəni burada xüsusi bir şey yoxdur. Diagramlarla da bağlı bəzilərindən suallar var. Məsələn, pay diagramlarıdır. Hər bir elementin payını göstərir faiz nisbətinə line-dır. Belə deyək, zaman daxilində inkişaf meyilləridir, kolum sütunludur. Bu şəkildə 3 tənəsi haqqında məlumat bilsəz bəsdir. Çox mürəkkəbə gedib özünüzü yormayın. Page layout-dan hansı tipli suallar düşə bilər? Məsələn, doğru variantları seçin, Excel-də seçilən diapazonu çapa göndərmək olar. Düzdü, səhvdir. Düzdür. Print area'dan set print area deməklə seçilən diapazonu çapa göndərmək olar. Amma seçilən hissədən kənarda qalan hissənin çapı heç bir proqramda yoxdur. Hansı ki, 2 dəfə qəbula düşüb. Seçilən hissədən kənarda qalan hissənin çapı heç bir proqramda yoxdur. Yaxşı, mərcəz kənar boşluqlar. Bunlar məncə yazasız düşsə. Bu print titles-dır, bunu bilmək lazımdır. Hansı ki, çap başlıqları deyirlər buna. Siz print titles-ı necə təyin edəcəksiniz? Məsələn, gəl belə deyək də, hər bir çap zamanı təkrar olunan sətirləri və sütunları buradan seçə bilərsiniz. Bu şey sual ola bilər. Bax, Excel üçün sual verər sizə. Sən elə ikinci şansının qəbulu kimi. Page setup'ın pəncərə əlavələrini soruşar. Bunlar deyin görün Word-də hansılar idi page setup'da? Bayaq dedik. Görün yadda qalıb. Mailing seriyəsən. Emergency idi, layout idi, paper idi, düzdür. Burada hansılar idi? Page idi, emergency idi. Header footer'ın əlavə olunması page layout'dadır Excel proqramında. Sheet hissəsindən buradan da qəşəng suallar sala bilərlər, yəni mümkündür. Sətir sütun başlıqları çap sahəsidir. Bu hissəyə diqqət eləmək lazımdır. Çapa getsin, getməsin, tor xəttlərdir, ağ-qara rejimdir. Sətir sütun başlıqlarının çapa gedib getməməsin page layout-dan təyin edirik. Bu da nömrələmədir. Yəni əvvəlcə sətir üzrə, yoxsa sütun üzrə nömrələsin həmin hissədir. Mərcəsdə boşluqlardır. Buradan rahat seçmək olar. Page-də də bu hissədə adjust tool var idi. Bu nə idi? Bilirik onu scaling. Demişdik ki, miqyas çapa təsir eləmir, amma çapa təsir edən miqyas yerləşir page setup-ın içərisində. Bəli, bir növ belə deyək də, səhifələri 100% içərisində birləşdirərək onların qutunu təmin edir. Yaxşı, formulaza gələk. Formulazda funksiyaların əlavə olunmasının qısa yolu bilsəz yaxşı olar. Məşhur qısa yollardan biridir. Insert function. Necə əlavə edirik? Hansı qısa yolundan? Eldust, bilirdin sən bunu. Funksiyaların əlavə olunmasının qısa yolu nədir? Heç göz bilmir. Shift deficit-dir, bəli. Shift deficit-dən siz funksiyaları əlavə edə bilərsiniz. Avtosum 2 yerdə var, Home-da var, bir də Function Library-də yerləşir. Kateqoriyaları nəzərdən keçirsəz yaxşı olar bu hissədə. Hansı kateqoriyalar yerləşir. Bunlardan danışdıq, mən sizə istəyirəm 1-2 dənə funksiya sualı verim. Shift deficit düzdür, əli. Deməli, funksiya sualları necə olacaq sizdə? Buranı bir dənə silək. Bərabərdir. Əslində bunu yazsam görək sizə. Gəlin yazmayaq bunu. Mən buradan yazım. Detayda yazırıq onsuz da. Bərabərdir. Qoyuram, len yazıram. Nurlan mənə deyir, görüm, lenin içərisindən neçə dənə arqument yazmaq olar və yazdığım arqumentin tipi nə olmalıdır? Bir dənə uzunluğu soruşuruq da. Düzdür. Bir dənə istinad yaza bilərik və yaxud da bir dənə mətin yaza bilərik. Mən bunun içərisinə len məsələn deyirəm, info yazsam bu işləyəcək yoxsa işləməyəcək? Dırnaqda yazsaq necə olar? Qəşək. Dırnaqda yazılmalıdır. Yaxşı. Bəs leftin içərisinə nə yaza bilərik deyə bilərsənmi? Leftin içinə də soldan məsələn xananı yazırıq, sonra yazırıq 5 dənə məsələn. Tək xananı yazsam olmaz. Xananı yazsa? Hə, olar, olmaz. Olar. Necə olar? Onda bir dənəsini götürür. Hə, onda bir dənəsini götürür. Abunyatdan çıxarmayın. Nəsə yazdım bu hissə, tutaq ki, deyirəm. Bərabərdir. Bu sizi çaşdırmaq üçün deyər hansının sintaksisi səhvdir, onu səhv götürməyin də, düz götürün, yəni demək istəyirəm. Burada sol tərəfdən sizə bir dənəsini bu qaytaracaq. Dediyim eyni şey right üçün də keçərlidir, amma siz deyən də doğrudur, siz deyən də səhv deyil. Məsələn, bura 5 yazsam dediyimiz kimi. 5 dənə simvolu qaytarmış olur. Yaxşı, count if funksiyası nəyə xidmət edir?
Müəyyən şərtlərlə sayır. Bəli. Kaos nəyi sayır? Rəqəmləri. Ədədləri xanaları. Düzdür. Ədədləri sayır count. Ben bir dənə qəşəng diapazon yaradaq burada. Qarışıq bir şey olsun. Deyirəm bunu qarışdıranımız yoxdur. Ama yenə də. Əvvəlcədən bunu belə edeyim. Sizə ipucu verməsin. Əla. Yaxşı. Bu hissədən bir dənə bərabər atıram və count funksiyasını işə salıram. İçərisində diapazon seçdirəcəm. Siz də mənə cavabı deyəcəksiniz. 3. 3. Bəli. 3. Nə saydı? 3-ü, 0-ı və 7-ni. Enter 3 cavabı mənə qaytarmış oldu. Gəlin bu hissədən biraz böyüdək. Oy, belə yox. Belə. Sonra count A yazıram. 7. 7. 7. Bəli, boş olmayan xananın sayı düz deyirsiniz. Average yazıram. 5. 5. Nə fikirləşirsiniz? 3 nöqtə nə qədər? 2. Əslində, Edus dedi. Bizdə nə edəcək bu? 3-ü 7-ni toplayacaq, 10 alacaq. Nədədir topladı? 3-ə bölmək. 3 tam işlədir. 3 tam, hə, təxminən sonsuz dövrü kəsir gedir də. Sizin dediyiniz kimi 3 tam nəsəsən. Bu işlərin bildiyi də niyə belə oldu, hə? Yəni, burada 0 sürət əlavə edirdi, məxrəcə də əlavə edir. Samdır, yəqin ki, bunu bilmiş olarıq. Bura gətirin, bir product yazaq. Qüvvəti? Yox, 0. Hasildir, hasil. 0, 0. Hasildir. Buradan 0 silsəm, 21. Bəs gətirib bunun yanına bir dənə false atsam, nə olar? 0. 0 kimi qəlbəndir. Tırnaqda false atsam, nə baş verəcək? Value. Xəta verə. Xəta verə. Hansı xətasını? Düzdür. Value xətasını. Biz veririk də value xətasını nə vaxt veririk, elə deyil mi? Rəqəm yerinə mətin yazanda. Düzdür, rəqəm yerinə mətin yazın. Bəs belə bir şey yazsaydım məsələn. Buradan da bir dənə gətirin, verin, tutaq. Sən yazsaydım. Hansı xətanı verir? Xəta verirdi. Nə xətası verirdi? Nə xətası verirdi? Nə xətası verəcəkdi? Neyim xətası verir? Bu neyim xətası verir? Fərqin də demişdi də, yəni infonu mətin kimi qəbul etməsi üçün biz onu dırnaqda yazmalıyıq. Amma dırnaqsız yazanda onun mətin olduğunu başa düşmür deyə bizə neyim xətası verir. Yaxşı, belə bir şey yazıram. Orada biz infonun dırnaq içərisində yazsaydı bizə nə qaytaracaqdı ki? İnfonu necə? İnfonu biz bayaqki funksiyada dırnaq içərisində yazsaydı bizə nə qaytaracaqdı? İkisi də bir yerdə olanda. Bayaq yazdım, sam yazdım, samın içində. İndi qayıdıram ora, bunu yazmışam, enter edirəm, cavab görsənəcək. Bir dənə bunu soruşum, gəlirəm sən dediyi. Və burada hansı xəta? Divide. Divide. Düzdür. Hə, bir dənə indi deyirsən, bu hissədən deyirsən, infonu gətirib dırnaqda yazsam nə olacaq? Yenə value. 6-6 xanasında. Burada da həmçinin dəyər xətası verəcək də, dırnaqda yazsam. Bilirəm. Hə, mətin. Yaxşı. Belə bir şey yazmışam. Bərabərdir. Bak funksiyası. İndi mənfi 1. Cavab neçədir burada? Bu da xəta verəcək. Nə xətası verəcək? Number. Number xətası. Bəli, number xətası. Number xətasının iki halda demişdik də. Biz alıq. Bir də faktorial. Düzdür. Eskər altın. Əla. Sıfıra bölmədə də number xətası verir. Ya, sıfıra bölmədə divide xətası verir. F olsa ya sıfıra bölsən divide xətası verəcək sənə. Yaxşı, belə bir şey yazıram. Buradan bərabər qoydum. 3-ün üstünə gəlirəm 7-ni. Enter-ə klikləyirəm və gəlib bu üstədən 3-ü seçirəm və delete edirəm. Nə olacaq cavab? Referens. Referens xətası. D2 xanasında referens yazacaq, yoxsa 7 yazacaq? 7 yazacaq. Bəli, 7 yazacaq. Çünki yox, normal, qarışdırım. Çünki biz demişik ki, silmək istəyirəmsə, əgər onu fiziki olaraq silib atmalıyam da. İki salda mən axı referans xətasını ala bilmirəm.
Yani Hanan için silsen o Hanan ünvanı yerinde kalır. O istinadı itirmir. Ona göre de yani burada hiçbir değişikliği olmayacak size. Sıfır kimi kabul edilir ha Ha, onda? sıfır çimi kabul edilir toplayanda. Burası değil. Neyse sual kalmadı buradan. Karanlık falan bir şey. Tamam. Onda bir tane ünvanlar yazacağım size. Onlar hakkında bazı şeyler danışalım. Yaxşı, bunlardan hansı mütləq, hansı nisbi, hansı qarşı ünvanlardır? Birinci ünvan. Birinci mütləqdir. Mütləqdir. Bəli. İkinci Qarışıq. Qarışıqdır. Bəli. Dörd də qarışıqdır. Bu da Üçüncü qarışıq. qarşı. O Beşi də bir səhvdir. ünvan Onlar yoxdur. səhvdir. Axırı ikisi etsən de. Bu səhv Onlar deyil. səhvdir. Bu düzdür. BSD 45. Bu səhvdir. Hə. Çünki dolar işarəsi ya Onlar səhvdir, ikisi ya da səhvdir. sütunun karşısında gelmedi. Ben iki tanesi yazsın, sonra yazsın. Bir de bir şeyler mümkün değil. Yaxşı, bununla da bağlı problem. He? BSD nece olur ki? BSD XFD'ye kadar bütün kombinasyonları yazabilirsin. Aha, BSD kanası var Tamam. bəs. Bir adı da. Ha, bildim bildim. Ha, gel mesela BSD 41 kanasına kesildi diye yaparsın biz oraya. Bak, bir de bir kanı hangi var. Aydın diyor. Yaxşı. Buradan demeli birden birine hide link eriyel. Home insert getdi. Page layout'da kalmıştı. Deyirsən, en son Rusya'ya baktık. Data'ya gelin. Hə. Yaxşı, size sual verin bir iki tane. Hanaya məhdudiyet koymak istedim. Hardan? Valide. Data Data validation. Data validation. Hansı tabın hansı net grubunda yerleşir? Data'da data tutsa Data tools'da yerleşir. Kanaya formatlaştırmak istedim. Yani şartı formatlaştırma ameliyatı aparmak istedim bu işte. Necə diyeceğim? mı? Emre. O da data Aa, bunu çok karıştırır talebeler. Data tools'da yoktu. O bayağı dediği home'da yerleşir. Conditional formatting, şartı formatlaştırma diyen de siz onu home'dan edersiniz. Mesela böyle bir şey. Range'lere göre şartı formatlaştırma yapardık. Yaxşı. Sonra mesela Data'da size sual verebilir ki, flash filamri ne için istifade olunur? Ne diyorsunuz burada? doldurma otomatik Neyi ya da doldurur? Otomatik setri yok üstünü. sütunu doldururdunuz mu? Bəli, sütunların otomatik doldurulması əməliyyatıdır. Flash fil nümunəyə əsasən sətri doldura bilmir. Sütunu otomatik doldurur. İstəsiniz onu bir dənə sizə tekrar keçək. Yaddan çıxmasın. Data flash fil təzə əməliyyatlardan biridir. Düşmə ihtimalı olan suallardandır. O da həmçinin. Biri buradan bir dənə flash fil əməliyyatı üçün tabi. Hə, baxın bu hissəyə. Məsələn, seçir deyə burada xatırlayırsınız eğer. Bu hissəni seçdirib bir dənə datadan flash fil deyirdiniz. Uyğun olaraq hamısını gətirib yazırdı. Amma sətirsizsə siz bu hissədən flash filə baxın deaktivləşdi. Avtomatik olaraq. Yaxşı, burada consolidate əmri var idi. Nə üçün istifadə olunurdu bilirikmi? Müxtəlif diapazonlar üzərində əməliyyat aparan consolidate əməliyyatı. Müxtəlif diapazonlar üzərində məsələn toplama, çıxma və s. Sonra bu nədir? Remove duplicate düşsə yazarsınız onsuz. Səhvlərin silinməsi də əsas bilim tapotusdadır. Bir də mətnin sütunları bölünməsi də burada yerləşir. Bu qədər. O birisi iki dənə sizin qəbul proqramınızda yoxdur. Yekun və aralıq cəmlərin yaradılması əməliyyatı deyir. Hansı tabdan icra olunur? Söhbət Outline Subtotal'dan gelir. Yekun ve aralık cəmlərin deməli, tapılması. Review'dan kitabınızda da bir məlumat yoktu ama istəyirdim bunu biləsiniz. İki kitabının ve iş vərəqinin hər ikisinin mühafizəsi review'da yerleşir. Hər ikisinin mühafizəsi bir düşə bilər bu. Elə bura gəlmişkən bir dənə ümumiləşmə gedək də burada. Kitabı harda mühafizə edə bilirik sayaq? Fayldan, review'da. Bir dəqiqə, faylda hardan eləyirəm? Seyirəsdə. Infoda, Seyvəzdən də düzdür. İnfodan Bir de da. Revy'dan. Revy'da. Eyvallah. Bəs kitabın, bu kitabda da iki kitabı. Bəs vərəqi? Infoda Onunla. tekce. Bir de Homda da var. Homda da var. Bəli. Bir de Revy'da var da düzdür. Ha, yaxşı, bunu da bilirik. Yaxşı, Revy'dan yani başka sual inanmıram buradan size gelsin. Video gələk. Video görünüş rejimləri ilə bağlı sual belə bir şey var. Məsələn, sual verə bilər ki, sizə xəttkeşlərin göründüyü rejim hansıdır? Page layout.
üstü page layout görünüşü şimdi page break preview neyinir? Çapdan əvvəl baxış idi. Çapdan əvvəl baxışdı, bəli. Sadəcə məzmun olan hissəni kəsib göstərir sizə. Qalan hissələr isə solğun rəngdə nömrə görsənir. Düzdür, arxa planda solğun rəngdə nömrə görsənir. Normal görünüş rejimini onsuz bilirsiniz. Page layout-a da baxın. Header footer-lardı, boşluqlardı, kənar boşluqlar. Siz bu hissədə görə bilirsiniz sadəcə. Səhifə nömrələrini əlavə eləməkdir, xətt keçidlərdir. Bu sadəcə page layout-dur. Custom views-da istədiyiniz yeri keçid eləmək üçün məsələn, hər hansı bir yeri seçib oranın custom views kimi təyin edə bilərsiniz. Hə, Aysa bir növ əlif həcindən oxşur. Şurada nələr var, bu bilmək lazımdır. Xətt geç, düstur sətri, sətir sütun başlığı, bir də torq hətlər. Torq hətlər gizlədib göstərilə bilər, çapa göndərilə də bilər, heç bir problem yoxdur. Yaxşı. Buradan Windows, sizin son qəbula düşüb, yəni düşünmürəm yenə də salsınlar iki dəfə də almadan, amma hər ehtimala qarşı nəzərdən keçirdəydə burada. Və niyə Windows cari faylın yeni pəncərədə açılması, bütün pəncərələrin nizamlanması? Biriz Paint-dən sizə bir şey deyim. Və paneli dondurmaq olar diapazonu. Birinci sətindən birinci sütunu da dondurmaq olar, amma bütün iş vərəqini dondurmaq olmaz. Birdən fikirləşərsiniz ki, Ctrl-Alt eləyərəm. Bax, məsələn, burada dayanmışam da, burada dayanmışam, fərqi yoxdur. Ctrl-Alt eləyirəm və gəlirəm buradan Free Space deyirəm. Görün, nə nədir? Mən dayandığım xana var ya, xətti oradan attım. Bu istəyirəm. Bütün iş vərəqinin qısası dondurulması əməliyyatı yoxdur. İndi sizə bir dənə sual verəcəm. Görək, bunu tapa bilirikmi? Deməli, sualım belədir. 4 sütun, 5 sətir. İstəyirəm donsun. Harda dayanmalıyam? Y4'dan. E5'dan. Y6. Bəli. Nə deyil? Hərəsini bir vahid artırdıq. 5-ci sütun 6-cı sətirdə dayanmalısınız. Çünki hər bir xana özündən sol tərəfdəki sütunları və yuxarı hissədəki sətirləri dondurur. Baxın indi. Y6-da gəlib dayandım mən buradayam. Və siz bu split əmrini icra edəndə view-dan görün xətti hardan atacaq. Həqiqətən də özündən yuxarıdan və sol tərəfdən atdı və bizdə deyəsən Y7-də dayanmışdı mı? Y7-də dayanmışam. Təzədən bir dənə deneyim bunu. Qarşılıq olmasın. Bu Y6 xanası, Prispins. Həqiqətən də bu 5 dənə sətri dondurdu. 4 dənə sütun dondurdu. Aydındır. Yəni sadə şəkildə necə deyirik bunu? Hərəsini bir vahid artırmaqla xananı seçirəm. 5-ci sütun 6-cı sətirdə dayansam istədiyim nəticəni ala bilərəm. Yaxşı. Düzdür, bu sizi yormuşam haydi soruşmaqla, amma yenə də soruşacağım. Haydi nə üçün istifadə olunur? İş kitabının, view-da haydi iş kitabını gizlətmək üçün. İş kitabını doldur. Bəli, view-da iş kitabını gizlətmək üçün istifadə olunur, düzdür. Yaxşı, tablardan belə sizə qaranlıq qalan bir şey yoxdur ki bu hissədə. Bir də bura baxın bir dənə. Publish əmri var burada, hansı ki o biri proqramlarda yoxdur. Publish. Bu əsasən Power BI proqramı ilə işləmək üçün istifadə olunur, yəni data analitikada. Ona görə yəni Word-ün içərisində bunu görməyəcəksiniz. Amma Excel-də var. Başqa miqyas nə qədərdir Excel-də? 1400. 1400. Fərqli miqyas onsuz yox idi. Bir dənə də sizə ədədi silsə sualı verim. Fikrimdə qalmasın. Yaxşı, bura kimi seçdirəkdə. Enter-i kliklesəm sonuncu ədəd hansı xanaya yazacaq? Yaxınlaşdırın, baxın bir. C1. Ədədi sizsə də. A3. A3, 25. Düz cavab olanda deyəcəm, biraz fikirlər. 25-də dayanar da, məlim. Hə? Bu, sətir üzrədir. Sətir üzrə gedir axı. Sətirlər seçmişsinizsə, onda C1-də durmalıdır. Bəli, C1-də olur. C1-dədir. C1-i neçə əfə demişsə, düzdür. Burada məsələ nədir? Biz demişdik ki, əgər kənarda seçilənlər cədvəlində, yəni pəncərənin içi fərqlidirsə, birinci pəncərənin içinə baxıram. Əgər burada rows deyirsə, deməli birinci sətri dolduracaq. Yəni sizin
Alt sütunun işimiz yoxdur. Birinci sətri doldura-doldura gedəcəksiniz. Və ədədi silsilədir. Özdəki atın 5-dirsə, 15, 20, 25. Burada dayanır da, düzdür mü? Və nəticə itibarının sonuncu hədara yazır. Bir xanası. Bir şey yazılmış olur. Yaxşı, bəs mən gəlsəydim burada, tutaq ki. Gəl bir dənə də seriya aktivləşdirək. Bura yenə 5 yazıram. Bura kalmış olur. Burada tutaq ki, 60 yazıram. 60 çox böyük oldu. Məsələn, 50 yazıram. Olar da. İndi bəs sonuncu ədəd hansı xanaya yazılmış olacaq? A4-də. A4-də 30 yazılacaq. Bəli, 30. A4-də 30 yazacaq. Çünki yəni burada 50 yazsaz bir keçdiyimiz yerə qədər. Bu hissədə çaşdırmayın, qalanları rahat gedəcək. Liner ilə də qrozu yəqin ayıra bilirik də, ədədə həndəsə silsilədir. Yaxşı. Excel-dən bu qədər. Lent qruplarını dediyim kimi yaddan çıxarmayın, dataya yaxşı baxın, homa yaxşı baxın, iki dənə. Və bu əsas lent tablarına çox düşən hissələr bunlardır. Başqa Excel-dən. Sizin nəsə sualınız yoxdur ki? Bir dənə müəllimə. Eldos, bir dənə biraz möhkəmdir, başa düşə bilmirəm. Dem danışırlar, onlar danışsın, sonra mən sual verərəm yanımdakına insan. Hə, yaxşı. Başqa Əminə nəsə deyəcəydin sən? Mən deyəcəydim müəllimə, bu nömrələr dəyişirik 1 2 3 4 5 6 7. Hə. Sətirin onların sıralarının fərqlənməsi, onlar bir də deyə bilərik. Yəni, baxaq, yaxşı. Deməli, sizdə sətirlərin ardıcılığı nə zaman dəyişə bilər? Məsələn, 1-dən 4-ə nə zaman keçə bilərsiniz? Sən 2-ni seçirsən, buradan tutaq ki, 3-ü seçirsən və 4-ü seçirsən. Bunları qruplaşdıra bilərsən. Qruplaşdırma əməliyyatı data, düzdürmü? Qruplaşdırdın bunları və büksən, həqiqətən də məsələn, 1-dən 5-ə keçmiş olacaq. Düzdür. Birinci əməliyyat. Sonra nə edəcəksən? İzlədə bilərsən. Onda formatda. Dedin hide. Hide rows. Gizlətdin. Sonra belə bir şey eləyə bilərsən məsələn. Burada mən ədədlər yazıram, 7. Burada həmsə nəsə bir şey yazdım. Və seçirəm bu A sütununu, onu filter tətbiq edirəm. Sortent filterdən. Filter tətbiq elədim. Sonra da deyirəm ki, buradan 3-ü, 5-i, 7-ni göstərmə. Daha doğrusu, 3-ü seçməyə eyni oldu. Sən 2-dən 5-ə keçdi. Aydındır. Sütuna filter tətbiq elədi. Nəyin ardıcılığını dəyişdirdi? Sətrin ardıcılığını dəyişdirdi. Sətrin. Bəli, başqa necə eləmək var? Məsələn, hündürlüyü sıfırlaya bilərsiniz. Bir də donduranda da olur. Donduranda. Bəli, donduranda da olur. Hündürlüyü sıfırlaya bilərsiniz. Amma siləndə dəyişmir. Siləndə əlavə edəndə dəyişmir, düzdür. Bir də seçəsən dondurasan, düz. Sən donduran zaman fikir verdisə əgər, mən hərəkət elədiyizə, dondurduğum hissə yerində qalsa da, məsələn, 2-dən 20-yə kesdi bu hissədə. Belə. Bir dənə fərqli olan sütun ardıcılığını dəyişdirmək də eyni gedir. Bir dənə sütuna siz filtr tətbiq edəndə sütunun ardıcılığı sətrin ardıcılığı dəyişir. Bunyatda saxlayın. Məsələn, A-ya filtr tətbiq edim, A yerindədir, amma sətri dəyişdi. Bir də burada sual düşə bilər ki, izlədilən sətirlərin sayını tapın. Tapa bilərsiniz. İzlədilən sətirlərin sayını tapa bilərsiniz. Nədən, nəyi çıxıram? 21-dən 2-nə çıxdım tutaq ki. Birində çıxır 18. Düzdür, birində çıxırıq 18 qalır. Əla. Başqa nəsə sual qaldı mı? Ədədi silsilə ilə həndəri silsilənin adlarını onun soruşa saldım. Liner. Ədədidir. Gross həndəsidir. Bilmiyorum. Bu W'dir. Line xətt deməkdir. Doğrudan yadımızda saxlayaq ki, düz xətt üzrə gedir. Xətt üzrə artır. Ay, sağ ol. Eynə. Yaxşı. Z PowerPoint-ı. Yorulmamısınız? Zeyir. Hə, yaxşı. Siz yorulmusunuz? Yo, yorulmamışam. Xoşdur mən. PowerPoint-də elə çox sual olmayacaq. Əsasən tablardan düşür də, bilirik yəqin. Yəni, PowerPoint-in sualları tablardan düşür, çox fallardır. Başlayıq nədən? Fail menüsündən. Fail menüsündən siz mənə deyirsiniz, maksimum neçə dənə slaydı çapa göndərmək olar. Yox, olma, yorulmamışam. Fail menüsündən neçə dənə slaydı çapa göndərmək olar? 9 dənə. Bilirsiniz, axı, 9 dənə, bəli. Ümumiyyətlə, neçə dənəsini göndərə bilərik? Əminəm.
Kim değil? Ben başa düşmedim yani şeyde ne kadardı sağ. Safaniti. Safaniti ben slaydı gönderebiliriz. Bu siteden gelir de sohbet. Bir şeye 9'dan sıkıştırabilirik. Bir Ha, verege bunu diyelim. soruşurdu. Ne sayı ümumiyette derin listesini gönderebilirsiniz. Bir de iki de üç de dört de altı da dokuzdu. Bu sayı istedim aslında kalanda. Ama böyle yani dokuzu bilmeniz de kifayet eder. Burada frame slide emri var. Ne için istifade olunur? Çerçeve Ters. alabilir. Böyle slaydları çerçeveye almak için istifade olunan emirlerden biridir. Yaxşı. Faylı hardan mühafiz edebiliriz PowerPoint'te? İyi kayda ile ofşe gelmedim burada. Beyin göreyim Save hasıl as'tan. alayım dedim. Save as'tan ilk Info kodan deneme ol. Ben. Best review'dan. oradan da olur. Degik. Slide sorter'den yok. Review'da mı? Sevgili Daha da saklayayım bunu. Ümumiyette review'nin mühafizesi bir Word'da var. Bir Excel'de var. Yani Paint'te ümumiyette review yoktu. PowerPoint'te de review'de mühafize yoktu. Bunu da yadda saklamak lazım. Yaxşı, bu hissede siz mənim deyin görün. Bizim bir genişlənməmiz var idi burada. İndi açacağım oranı. Dispisi. Susma göre failin genişlənməsini bilirik, düzü mü? benim. Benim. Şablon genişlənməsi neydi? Potix. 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 Bəli. Bəs makros aktivləşdirilən PPTM. PPMX'iydi. PPM istersen. Bir de PPSX vardı. Onunla bağlı size bir iki tane sual verin. Göster. Kabaca. Numara girin. Yok, buranı açmırdım. Ben buranı açıyordum. Səhv attım. Nümayiş, bəli. Nümayiş rejimiyle bağlı ne deyə bilərsiniz? Biz bu görünüş rejiminden çıkmak için məsələn də tutaq ki, açdı. Faylı görünüş rejiminde açdı. Ve Escape'e klikledim, çıxdım. Ne baş verəcək? Programdan çıxacaq. Proqramdan çıxacaq. Bəli, onu soruşmak istedim. Proqramdan çıxacaq tamamen. Bu hissedə baxın başqa 4 dənə genişlənmədə onları bilin bəs eləyəcək. Info save as the print share. Əslində qalanda burada exportla bağlı size suallar gələ bilər. Ona görə gəlin buranı nəzərdən keçirdək. Bayatda saxlayırsınız. Failin tipini dəyişdirmək bu yerindədir. Handout nə idi? Paylama materialı demişdik də. Bir neçə slaydın bir slayd üzərinə yerləşdirilməsi. Burada yerleşir. CD'ye paketleyebiliriz, CD'ye yazabiliriz. Eynen bu bilirsiniz neye oxşuyor? Burn to disk emrine, File Explorer'da ona benzer. Create a video var, bu emri var yani video kimi yadda saxlayabilirsiniz təqdimatları. Bir de bunu nəzərdən keçirdim ümumi. Yaxşı, indi mən Nihat'a sual vermek istedim. Nihat, mənə de görüm yeni slayd əlavə eləməyin üsulları hansılardır? Ctrl Evet. N sonra slide işte şeyin üstüne geçiyor oradan Bir kısa yaratılır. yolları bir keçerik olarak. Bir de enter. Enter, ay sağ. Sonra hansı tablardan əlavə etmək olardı? Home'daydı ise. Bəli, başqa? Ctrl D duplikat yaratabilir. Insert. Insert'te Insert. de var. Başqa harada əlavə eləyə bilərəm? Bir tanesi qaldı. Bəsdə Slide yazılan Sağ sözün düymə sözü ilə. Bəli, yazılmış slayd deyilsin. yazdan sizə de kontekst menüdən icra edə bilərsiniz. Sağ düymə. New slide. Yaxşı. Bunu seçdirəm. Hamısı düşə bilər bir tanesinde. Bəli. Hamısı düşə bilər. Özü de bu model sualların içərisində var. Bəli, bu səsləri götür. O yox. Okey. Deməli, Ctrl N ne için istifadə olunurdu? Ctrl Yeni N yeni sənət yeni yaratmaq. sənəd Yeni yaradılır. sənəd. Yeni sənədi başqa hardan yaratmaq olar? Faildan Faildan. yığdı. Faildan. Faildan yığdan. Düzdür. Bəs sürətli müraciət panelindən yaratmaq olar? Demin testlərin içində var burada. Baxın. Sürətli müraciət panelindən siz nə yaradırsınız? Təqdimat yarada bilərsiniz, amma slayd yarada bilmərsiniz. Bu nəsə bilmirəm. Mənə elə gəlir bu dəfə düşəcək. Çünki modellə sınağa saldılar, qəbula salmadılar. Ona göre bunun üzerinde bu kadar dayanıram. Yaxşı, Türkan bayağı demek istedin. De görüm duplikatları hardan əlavə edə bilərik. Ctrl D. Çıkan. New Sağ slide'ı düymeyle. içine əlavə edə bilirik de düzü. New slide'ın içerisinde. Onda new slide'da varsa demeli home'da da var, insert'te de var. Bəli, sağ düymenin Hadi. duplikat. Bir tane de yolu var. Copy'nin alt əmridir. Yani clipboard'dan da edə bilərsiniz. Bak, home'dan Clipboard'dan, slides'dan, insert'ten, slides'dan.
Sağ düymə ilə bir də kontrol D ilə eləmək mümkündür. Seçim testi çıxarmaq var aslında qalanda buradan. Reset layout tubunu bilirsiniz. O koala şəkli olan qəbul sualını işləmişsiniz. Üstlərin içərisində var idi. Düşsə bir dənə şəkil, bir dənə başlıq uyğun olaraq belə bir hissə seçməlisiniz. İlk slayd necə adlanır? Əsasən birinci slayd. Titul. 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 Əla. Yaxşı. Maksimum minimum miqyası nə qədərdir? 1400. Bəs slide sorterdə? 1200. 2200. 2200. Maksimum minimum şrift ölçüsü nə qədərdir? 4096. 4000. Yani burada standartdır da. Sizin dediğiniz 896. Bəli, bu standartdır. Ama maksimum 4000 punkt verə bilərsiniz. Bir punkt nə qədərdir? 0.32. 0.35 millimetr. 0.35. Yaxşı. Bəli, mən. Bəli. O, nə bilim, punktun, düyümün, belə şeylərin konspekt kimi bir şey var. Konspekt kimi? Yazıb ataram. 4-5 dənətdə düyümdür. Sonra... Zəhmət olmaz. Ha, yaxşı, yazıb ataram, olan problem yox. İndi belə bir şey deyim sizə. Deyir ki, aşağıdakı variantlardan hansı PowerPoint ilə bağlı doğrudur. Bəzən gətirir, salır ki, simvollar arası məsafəni dəyişdirmək üçün əmr yoxdur. Ümumiyyətlə, belə bir şeyin olması qeyri-mümkündür də. Sən əgər ofis paketində işləyirsənsə, bu əmri görəcəksən. Burada olmasın, başqa yerdə olsun. Yaxşı. Həmsinin shadow-du çölcə effekti vermək. Bu iki dənə əməliyyat təzə gəlib. Digərlər amma üst-üstə düşür. Subscript, superscript əmrləri var burada, yoxsa yoxdur? Aşağı və var. Fontun içərisindən eləmək. Fontun dialog pəncərəsində olur. Dialog pəncərəsində. Yəni, bunlar var da. Bu sadə şeylər olmalıdır bütün proqramlarda. Sizi çaşdırmasın. Belə bir sual verim sizə. Animasiya əlavə eləmişəm. Animasiya əlavə eləyəndə ulduz düşür də. Bura bunu bilirik. Bu animasiyayı ön baxış keçirmək üçün status barda hər hansı düymə var, yoxsa yoxdur? Sual. Bəli, ən qruplarda. Yəni, siz animasiyalara baxmaq istəyirsinizsə, onu mümkün deyil. Siz ona gələcəksiniz. Preview əmri var. Obyektin animasiyası preview-dan, slide-in animasiyası burada transitions-dan, preview-dan baxa bilərsiniz. Yaxşı. Ardıcılığı itirmədən getmək istəyirəm bu hissədə. Deməli, belə bir sual verim sizə. Mən bu mətni seçirəm və sütunlara bölmək istəyirəm. Hansı tabdan eləyirəm bunu? Mətni sütunlara bölünməsi əməliyyatı. Homeland tabından düzdür. Homeland tabının paragrafında, hansı ki bu obyekt proqramlarda yox idi da, yəni var idi, amma başqa yerdəydi. Mətni sütunlara bölünməsi əməliyyatı yerləşir, düşə biləcək əmrlərdən biridir. Sətir arası məsafə falan, bunları məncə seçəsiniz paragrafda. Amma bu sütunun məncə fərqlidir. Yəni, yox idi obyektlərdə. Burada bir dənə əmr var. Bu nə üçündür? Align text. Aha. Məkan var. Yaxşı deyərəm, Loğman. Deməli, sizə var idi üfüqü düzləndirmə. Bu, buranın şəklini çəkdi, sağlı. Sizə deyəcəksiniz üfüqü düzləndirmədir. Bunun şəklini çəkib atsa, deyəcəksiniz şaqlı düzləndirmədir. Yəni, yuxarı, mərkəzi və aşağı düzləndirə bilərsiniz. Yaxşı, bir sual verim. Bu, recent var idi. Burada siz neçədən ən son istifadə olunan obyekt görə bilərsiniz? 18 dənə. Düzdür. Qruplaşdırma əməliyyatı harada yerləşir? Burada. Arrange-in içərisində drawing net qrupunun arrange, bəli, əmrinin içərisində qruplaşdırma var. Go-to pəncərəsini ardından aça bilərəm. Var go-to pəncərəsi. Go-to yoxdur burada. Haradaydı go-to? Burada. Burada. Elə yox. Haradaydı? Hansı düymə ilə aça bilirdim go-to-nu? Ctrl F. Bəli, Ctrl S. Biz də go-to əmrini açmağa xidmət edirdi ki, buradan slaydların hər hansı birindən digərinə. Bəs hansısa da yox, yox idi, hansındasa. Burada tabların içində yoxdur da go-to. Amma nümayiş rejimindən aça bilirsən. Kontrol et. Nümayiş rejiminə gəlmişkən, mən buradan çapa necə gedim? Qısa yolu ilə çap etmək olmurdu. Nümayiş rejimində çapa getmək olmur. Qısa yolu klikləyəndə tam bilmədim. Ən açılır. Qələm açılır. Qələm açılır. Ctrl A nə inir?
Geç bir şey Geçir. atar böyle bir şey. Ox işarələri gətirir. Aşağıya baxacaqsınız, bəyin hərəkət eləmək belə bir hissə gətirir. Kontrol. Normalde aşağı gələndə bu açılır, ama kontrol A'da oxları aktivləşdirir. Kontrol E hərfi nəyini edəcək? Eraser tozan gətirəcək. Yaxşı. Yaxşı. Buradan çıxıram. S deyirəm, çıxıram. Başqa deməli home tabından sizə baxım görün bu hissədəsi. Replace, define, bunlar qısa yolları falan eyni qalır. Yəni fərqli sual tipləri yoxdur. New slide'ın içərisindən burada belə bir əmr var idi. Reuse slides nəyə xidmət edirdi? Yeniden istifadə edirik. Bəli. Slides from outline. Outline neydi demişdi? Struktur. Metinden. Metin struktur. Qəşəng mətnlərdən slaydların yaradılmasına xidmət edən əmrlərdən biridir. Bu hissədə PS5 ile baxım görüm. Yox, deyilir bir şey düşməz buradan sizə. Copy'di, cut'dı. Onlar hamısı eyni qalıb. 24 obyekt. Yani tam nəzərdən keçirim. Keçin insert tabına. Insert tabında zədvəl əlavə edəndə hansı tablar açılırdı? Design format. Design layout. Layout. Design layout. Bəli, Word-də olduğu kimi. Design layout açır. Şəkil hansı tabı açırdı? Format. Düzdür, format. Bəs chart hansını açırdı? Formatı Formatla dizayna. Smart artı çarptı. Bunlar dizayna format açırlar. Layout açmırlar. Onu dediğimde ders kurtarsın size. Ben bugün göndereceğim onu. Bütün hamısını siyasın. Shapes'i dedi. Bunun içerisinde bir tane emir var idi. Action buttons. Bu nedir? Diyeceğiz ki düğmelere hareketleri mənimsədir. Yani her hansı bir hareketi bir düğmeye mənimsədirsiniz ki üzerine klikleyen avtomatik olarak keçidiləsin həmin hareketi. Burada baxaq görək, links'ten zoom'u soruşa bilər. Ne deyirsiniz buna? Demişdi ki, Əlaqə yaradır. medias deyil. Ay sağ ol, əlaqə yaradır. Ne slaydlar arası əlaqə yaradır? Belə bir əlfəzin kimi birindən o birisini kesmək üçün sizə imkanlar verir. Dərinliyi düşməyəcək, çünki demin kitabında da yoxdur o qədər dərinliyinə. Bir şey var burada, baxın, bu sual 2020'nin. Images Net grupu var, Illustrations Net grupu var iki tane, bir-birinden ayrı. Chart Net grupu yoxdur, Chart Net grupu Excel'dədir, Illustration'ın içində chart əmri var. Bir de header footer əmri yerleşir Text Net grupunun içində, ayrıca header footer əmri yoxdur. Burada neyi bilmək lazımdır? Header footer'dur, daha sonra date time'dır, slide number'dır. Bunların üçü de eyni pəncərəni açırlar, header footer pəncərəsin. Bu pəncərəyle bağlı da siz neyi bilməlisiniz? Bizdə iki dənə burada əlavə var. Slide bu not center'dan rejimidir. Bunların birinde dediğim yəni slide'da siz sadece aşağı sər lövhə əlavə edə bilirsiniz. Baxın bir dənə bura. Sadece aşağı sər lövhə. Ama notlar ve handouts yəni belə deyək də paylaşma materialı rejimində hər ikisini əlavə edə bilirsiniz. Sual verim. Nurlan mənə desin görüm. Hər bir slide'ı ayrıca header footer verə bilirəm, yoxsa verə bilmirəm? Verebilirim. Verebilirim. Bəli, bu da seçim testlerinin içerisinde düşebilirse her slayda ayrıca header footer vermek mümkündür. Yaxşı. Bura baxaq. Burada konkurs yazılıyor. Bu nədir? Kimin sınavında görmüştüm bu sualı. Belə değildi. Başka cür idi. Siz deyin deyəcəm. Üstüne gəlirəm nə yazıb? Sen neyim? Tema anladım. Temanın adı Aysel. Bu sual sala bilər ki, status barda temaların adları görsənilmi? Yəni sizin tətbiq etdiyiniz mövzunun. Bunu görmək mümkündür. Digər proqramlarda belə bir şeyin rastlamamışdıq, amma burada sizin verdiyiniz temaların adları görsənə bilər. Yaxşı. Buradan mediada da video ve audio əlavə eləmək var. Siz mənə deyin görüm, onlar bu yəni iki obyekt özünün hansı tabları açır? Tablarla. Format. Format bir tane de var idi. Playback deyirdi. Ona yeniden oynat mənasını verirdi. Ve siz bu hissede belə deyək de müxtəlif tənzimləmələr eləyə bilərdiniz, kəsə bilərdiniz, yeniden başlada bilərdiniz, müəyyən müddət təyin eləyə bilərdiniz. Format ve playback tabı açır. Hər ikisi yadda saxlayırsınız bunu da. Yaxşı, dizayna gələk. Dizayn rahat idi əslində qalanda. Sual verim sizə. Mən tutaq ki, buradan gəlib bir dənə tema seçirəm. Bütün hamısına şamil edir bunu. Müxtəlif
slaytlara müxtəlif temalar vermək mümkündür, yoxsa deyil? Mümkündür, mümkündür. Mümkündür. PowerPoint'de mümkündür, mümkün deyil sualları çoxdur, ona göre soruşuram bunu. Siz bu istedin, onu tənzimləyə bilərsiniz. Yaxşı, sual verirəm. Bir dənə slayda bir neçə keçid effekti vermək mümkündür, yoxsa mümkün deyil? Bir keçid effekti olar. Sadəcə bir dənə keçid effekti vermək olar. Obyektin özünə bir neçə animasiya vermək mümkündür, yoxsa yox? Mümkündür. Olur. Düpədüz. Giriş, həyəcanlanma, çıxış deyəsən elə bir şey. Giriş, vurgulama, qarışdırdın hərəsindən bilərsin dedim. Amma belə düz. Girişdir, vurgudur, bir də çıxış effekti. Ondan başqa more motion pass var. Gələcəm o hissəyə. Bir dənə tələsmin, onları tək-tək soruşacağım. Çünki hamısı düşə bilər. İndi bir dənə çətin sual vermək istəyirəm. Kimin ürək istəyir cavablandıra bilər. Slaydların nömrəsinin fərqləndirilməsi. Məsələn, istəyirəm birinci slaydın 5-dən başlasın, nömrələnsin. Hansı lent tabının, hansı lent qrupundan icra edirəm? Slide sorter. Yox. Orada Leo page. Bilir. Leo orada. Slide o yoxdan mı? Bugün belə deyək də, qalibi elan edə bilərik həmin şəxsi biri. Kim bilir? Slide show. Qəşəy, Əli. Design customize. Düpədüz. Design lint tabında, customize lint qrupunda var. Slide size içərisindən gəlirsiniz. Demişdim, əlaqəsiz bir yerdədir. Amma eləmək olur. Custom slide size. Bura gəlsəz, birinci slide'ın nömrəsinin fərqləndirilməsi bəli, bu hissədə yerləşir. Məsələn, neçə yazsaz, həmin nömrəni sizin iki slide'ınıza vermiş olacaq. Yadda qalar, bir dənə çıxar gələk. Design lint tabı, customize lint qrupu, slide size, custom slide size-dən. Ümumiyyətlə, belə deyilir, qrupun adını yadda saxlayın, bəsdə. Design customize-dən fərqləndirə bilirik nömrəni. Yaxşı, transitions sizdə hansı obyektə şamil olunur? Slide'ın özünə. Bəli, slaydlara. Və sual verirəm sizə. Slayda verilən animasiyanın neçə dənə növü var və hansılardır? Üç dənədir. Sabun, zərif. Zərif, bəli. Exciting, həyəcanlandırıcı. Bir də dinamik content. Dynamic content, dinamik content. Saddle, exciting, dynamic content. Slaydın özünə verilən animasiyanın növləridir bunlar. Yaxşı. Belə bir şey soruşa bilərəm sizdən. Transitions ilə animations-ın timing length qrupları necə ayırırsınız? Deyin, biz də bilmək. Qəbula düşsə. Animation-da start var içində, amma timing-də yoxdur. Ay, sağ ol. Animation-da start o, var içində. Yox. Necə istəsəz yadda saxlaya bilərsiniz, amma bu da rahat üsuldur. Animation-da start var, həmsə animation sözünün özü də var. Amma timing-də, transitions-da timing-də start yoxdur. O sound-dan başlayır. Əla. Buradakı duration nə üçün istifadə olunur? Vaxtını təyin etdirmək davam etmə müddəti. Davam etmə müddəti. Duration davam etmə müddəti. Gəlin animations-a. Animations obyektə verilən animasiyanın növüdür və dedik ki, bir obyektin üst-üstə bir neçə animasiya yaza bilərik. İndi siz mənə deyirsiniz, görüm, obyektə verilən animasiyanın neçə dənə növü var və hansılardır? 4 dənə növ var. 3 dənə, 4 dənə növ var. 4 dənə, bəli, sayıq görək. Entrance, emphasize, exit, bəli. Motion, paths. Bənclər də vardı. Yaşıl, sarı, qırmızı. O birində rəngi yox idi. Entrance, emphasis və exit. Daxil olma, vurgulama, çıxış effektləri, more motion pass nə idi, hərəkət yolları. Yaxşı. Bir dənə də sual verim sizə. Obyektə verilən animasiyanın başlama formalarını kim sayır? 3 dənə. On previous, previous, after previous. Əla. Qəşək bilirsiniz ha PowerPoint. 3 dənədir. Hansılar idi? On click. Çox işləmişik də. After previous. Hə. Bəs duration-ın növlərini deyə bilərikmi? 5 dənə. 5 dənə. Hansılardır? Slow, very slow olan. Very slow, medium, fast, very fast. Belə bir şey. Məncə düşsə seçə bilərsiniz ha. Extreme, slow, very slow, slow, medium, fast. Ən azından bilir ki, bu duration-dır. Belə. Yəni, saniyəsi falan inanmıram, gətirsin buradan saysın. Slaydları haradan gizlədə bilərəm? Slideshow. Slideshow-dan. Başqa haradan gizlədə bilərəm, Nurlan? Kontekstdən eləyə bilərəm? Baxım, olurmuş. Olur. Çox əziyyət çəkdim burada.
Yaxşı, gizlədiləndə slaydlar hansı görünüş rejimlərində nömrələrinin üzərindən xətt çəkilir? Normal. Slide Slide sorter idi sorter deyəsən. Bir də normalda. Bir də normalda. Mən səni seçdim, buradan slide show gizlətdim və normal görünüş rejimində üzərindən xətt çəkib, həmsinin də slide sorter görünüş rejimində üzərindən xətt çəkmiş olacaq. Yaxşı, belə bir şey edirəm bu hissədə. Mən istəyirəm ki, 5 dənə slide, iç 5 slide sapa nümayişə getsin. Hardan eləyə bilərəm onu? Customize slide show. Oradan Yok. Da eləyə bilərəm, amma interval seçmək istəyirəm və çətinlik seçmək. Setup slide show. Setupda. Setup slide show, düzdür. Interval seçsiniz. Gəl, burada var, bir tərəb olma. Bəli, bəli. Sadəcə bunlar nümayiş olunsun. Məsələn, 1-dən 5-ə seçdim mən bu hissədən. 1-dən 5 aralığı nümayiş olunacaq. İstəyirəm ki, 1, 2 və 10-cu slaydlar nümayiş olunsun. Hardan eləyirəm? Custom slash show. Custom'dan, bəli. İstədiyinizi seçməyi custom'dan eləyəcəksiniz. İndi gəlin sizinlə belə bir şey eləyək. Bunu çəkək aşağı istəyəm. New deyirəm. 1, 2, 4, add. Neçədənə slide nümayiş zamanı görəsiniz? 3. 3 yoxsa 2? 2. 2, bəli. Çünki burada demişdi 2-nin kvadrat mötərizənin içərisində yazılması, onun gizlədilməsi və nümayiş mənasını verir. Bəli. Ardıcılığı da belə olacaq da. Birinci, məsələn, bir gəlir. Marker yazılır. Çapa gedir, yoxsa yox. Gedir. Bütün proqramlarda səndən asılıdır. Əsasən gedir, istəsən gizlədə də bilərsən. Çapa getməz. Gedə bilərsən. Amma gedir çapa. Əminə, nəsə deydin sən? Mən idim müəllimə. O, mən sizə bir sual demişdim. Onu mən tam başa düşmədim. Mənə düzü çox sual gəlib. Son vaxtlar yadıma gəlmədi. Hansı? Bilirsiniz hansı? Elə PowerPoint-də. Sonrakından əvvəl, sonrakından əvvələ keçir. Hə, animasiyalarla bağlı sual. Yaxşı, onu sən izah edirəm. Rekord edir təkrar rekordu, onu sən bir daha ayrıca izah edirəm, narahat olma. Tamam, keçək verilənlər bazasına buradan soruşacağım elə sizdən bəzi sualları. Çox sual verməyəcəm. Baxaq indi. Başlayırıq elə Türkan'dan. Türkan, sən mənə deyirsən, verilənlər bazasının modelləri hansılardır? Realiyasiya var, şəbəkə var, bəli. Sonra... İyerarxik də var. Abikyanı, düz. İyerarxik var, düzdür. Heyran, sən sayırsan əlaqələri. Məsələn, iyerarxiyada hansı əlaqələr mövcuddur? İyerarxikdə birin birə, birin çoxa, çoxun çoxa. Şəbəkədə bir də əlavə çoxun birə var. Düzdür. Reliyasiya modeli nədir? Ümumiyyətlə, nədən təşkil olunur reliyasiya modeli? Əsası nisbət adlanır cədvəllərdən təşkil olunur. Struktur elementlərin sayı, sətir, sütun. Reliyasiya modelinin. Bəli. Məsələn, yəni sətirlərin sayıdır, atribut sütun başlığıdır, domen sahədir. Bəli. Sonra nisbətin gücü. Nisbətin gücü kartejlərin sayıdır, qüvvəti domenlərin sayıdır. Düz. Sonra sən mənə de görüm, cədvəlin nisbət olması üçün 4 dənə şərt var. Onları da say, səndən işim yoxdur. Nisbət olması üçün 4 şərt. Birinci, cədvəldə 255-ə qədər sahə ola bilər. Cədvəlin sahənin adını... Yox, səhv saldım. Cədvəlin sahəsindən sütunun adının uzunluğu 64 simvoldan çox ola bilməz. Bir dəqiqə, heyra, bax. Cədvəllərdə bəzi şərtlər var idi. Mən səndən bir sən nəyə soruşam? Cədvəlin nisbət olması üçün 4 şərt var idi. Məsələn, biri mən deyirəm. Sütunların adları təkrarlana bilməzdi. Hə, sütun adı təkrarlana bilməz. Sonra qarışdırdım mənim. Yaxşı, kim bilir? Cədvəlin nisbət olması üçün bizim 4 dənə şərtimiz var idi. Sətirlərdir, istənilən ardıcılıqda ola bilər. Bəli, sonra? Bir də sətirlərin strukturları eyni olmalıdır. Sətirin strukturu eyni olmalıdır, sütunların strukturu. Aha, fərqli ola da bilər, olmaya da bilər sütunlar. Fərqli ola da bilər, olmaya da bilər, düzdür. Yaxşı, iyerarxik nümunə, iyerarxiya nümunə olaraq bir dənə qəbul sualı var idi. Kimsə bilir onu? Faylların düzülüşü. Faylların düzdür. Reliyasiyada dedik de iki ölçülü cədvəldir. Obyekt yönü nəyin birləşməsiydi? Nəyinlə nəyin birləşməsi? Reliyasiyanın şəbəkənin. Reliyasiyanın şəbəkənin birləşməsiydi obyekt yönü. Əla.
Yaxşı, demək bir dənə sıra ilə gedək. Türkan, əmin əsən, mənə deyirsən, aksesin obyektləri hansılardır? Aça bilmirik səsi. Erdos deyir. Forma, sorğu olar. Kabul, tuba, Cədvəl, form. cədvəl, Cədvəllər, forma, formalar, sorğular, makros, hesabat, hesabatlar, makroslar, modullar və səhifələr. makroslar Düzdür. Demək, Evdo sırayla deyirik. Sorğu nədir? Açar sözlərini istəyirəm kısa şəkildə. seçimler. Seçim, emal, şərt. Düzdür. Aktarış seçim. Ben. Bəli. Forma nədir? Keç, baxış. Malumatları daxil edilməsi. Baxış da daxil Daxil etmə edilməsi. ve baxış. Düzdür. Hesabat nədir? Çap Çap etmə. etmə. Və əks etdirmə. Çap etmə və əks etdirmə. Düzdür. Cədvəl nədir? Əsas elementi. Digərlərin Beylərlər törəmə. Bəli, əsas elementi və beylənləri saxlamaq üçün istifadə olunur. Zülfüqar, sənə sual verəcəm. Səsifə çəbilirsən. Bəli, mən buyurun. Əla. Sorğuları nədən yaratmaq olar? Bilmirik. Kim bilir? Seçim. Forma cədvəl. Sorğudan və cədvəldən. Ümumiyyətlə, digər obyektlərin hamısını biz ya cədvəldən ya da sorğudan yarada bilirdik. Sorğunun nəticəsi nədir? Cədvəldir. Bunlar cümlələrdə hamısı düşə bilər. Sorğunun nəticəsi cədvəllərdir. Sorğuları, həmçinin formaları, həmçinin də hesabatları ya sorğudan ya da cədvəldən yarada bilərik ikisindən birindən. Yaxşı. Yaxşı, Zülfüqar, sən mən deyirsən, susmaya görə aksesin adın və genişlənməsi, fayl adın və genişlənməsi. PPTX-i nəzər bilmirəm sana. Bəli, Ayo, tabii. mən şeylə qarışdırdım ya, PowerPoint. ACCDB-dir. Bəli, ACCDB. ACCDB düzdür. Bəs adı nədir? Table 1. Databaza 1. Databaza 1. Database. Düzdür, database 1. Yaxşı, necə deyirsiniz deyin, ama yani, hamısı doğrudur da. Deməli, bu hissəyə baxa görə sizə nə kimi suallar vermək olar. Troll, birləşmə, kəsişmə. Necə idi? Yəni, Birleşme or operatorlar soruşsam. birleşme Aha. birleşme deyince içinde olanları götürürdü. Aha. O Kesme hansı operatordan kesme desin götürür? hamısın. Birleşmə. Bəli. Yox, yox. Bileydi. Birleşme. Qarışdırdın. Kəsişmə enddir də. Yəni Ortak hər ikisində olanlar. olanları, Evet, birleşme de ortalamaları. orada. End birleşmə də ordu. Bəli. Birleşmə deyəndə yəni ümumi götürürdük. Xarici açar nədir? Əsas açar nədir? Harici açar Aa, iki cədvəl arasında yerindədir. cədvəl Bəli. Əsas əlaqələr açar. aktivu Bir asfotatlar. qiyməti təyin edir. Bir qiymətləri. Əsas açar sətirləri bir qiyməti təyin edir, yazıları. Düzü. Xarici açar cədvəl arası əlaqə yaradır. Nurban, sənə sual verəcəm bir dənə. Cədvəlin sxemi, nisbətin sxemi deyəndə nə nəzərdə tutulur? Səsini Nisbətin asla adı düz. atributların siyahısı. Düpbə düz. Nisbətin adı atributların siyahısı. Yox, oxumusuz. Əsəbləşə bilmirəm sizə bu gün. Yaxşı. SQL nədir? Geri prosedur deyil. Geri prosedur dedi. Süper. Ne için istifadə olunur? Bank ameliyatlarında. Sorğuların, bəli, sorğuların yazılması Yaratılması. istifadə olunur. Hansı proqram təminatına aiddir Heyran SQL? Instrumental. Tətbiqi program Şey, olsa. bəli, sorğu dedilər, instrumental. Bəs Instrumental MS SQL ilə bizdə var idi MySQL. Onlar hansı proqram təminatına aiddir? Onlar tətbiqi. Aha, onlar tətbiqidir, düzdür. Nihat, mən tətbiqi proqramlarda VBS-lərin bəzilərinin adını saya bilərsən, tanıdıqlarını. Görüm, hansıları tanıyırsan. Dördüncü fəsildə Ya, teşekkür Access, PowerPoint falan onlar da istəyir. ederim. VBS-lərdən hansıları tanıyırsan? Foxtrot, Oracle var idi. Oracle, Aysa Clipper, Oracle da başlamaqdan da Super, Informix, Sybase. Sybase, Dbase, Ingress, Progress. Paradox. Aha, RBS var idi, bir de DBS var idi, düzdür. Oracle. Oracle, əla. Yaxşı. Bunlardan işləməyə ihtiyacımız yoxdur ki, bilirik bunları, sorğuları. Buradan sizə, baxın, diqqətli olmanızı xahiş edəcəm. Nədə təzə sual tiplərindən biridir. Long text-i, sonra text-i, number-dı, large number-dı, diapazonları sizdən soruşa bilər. Nə qədər
simvolları belə demək olar bu istəyirəm. Bunu düzəldim. Bu yuxarı keçək. Bura baxın. Number'da -231, 231, -1 diapazonunda ədəd daxil edə bilirsiniz. Large number'da bu -263 və 263, -1'dir. Bunu mən demin testində görmüşəm, təzə əlavə ediblər. Ona görə ehtimallı olan suallardan da sizə düşə bilər. Long text'i 65 və ya 64 min bəli simvol əlavə edə bilərsiniz. Text'də nə qədərdir? Sadəcə text'də 255 simvol əlavə etmək olar. Kimi burada bayaq vermirəm. Baxın bir dənə. Kimi sual vermirəm. Əli səsini aça bilmir. Esmiran da sən mənə de görüm. Konstruktor rejimində neçə dənə sahə var və hansılardır? Mən deyim. De. Bunu bilmirəm mən. 3 dənədir. Mən deyim deyən kimi idi. o sualı. Başqa sual istəm. Hayır. Nurlan buyur. Ha, 3 tane ya. Başka bir şey yok. Hazlardı da say. O description. Description var idi. File type. Data type design. Field name. Field name, data type description. Var bilir idi ha. Field name, data type description. Bizim ne yadıma düştü? İlk ders günü salca beliyəndə oğlanlar kızlara imkan vermirdi. Bugün tam tersinədir. Kızlar üzü əməli başta öyrəniblər. Yadınıza gəlir. Dağlar çıxanda görəcək. Öyrəniblər də məlum. Onda 8 marta düşmüşdü ona görə o vaxtlar. Yaxşı. Bu hissələrdəki qeydlər var. Onları bir-bir soruşmuram. Bunları belə nəzərdən keçir. Dərsdə 64 simvol falan məsələsi var idi. Yaxşı. Aksistan bu qədər. Əsas verilən burada obyektlərin təriflərini falan bilin. Sonra məsələn autonumber var idi. Nə üçün istifadə olunur da deyə bilərsiniz. Nömrələnmə. Avtomatik nömrələyirdi. Düzdə, avtomatik nömrələyirdi. Nəyi nömrələyirdi avtomatik? Sətri yoxsa sütunu? Sətirləri. Sətri. Sətirləri nömrələyirdi. Bir dənə də sual verəcəm sizə, ondan yekunlaşdıraraq. Baxın, belə bir cədvəldir. Belə bir cədvəldir. Sizə sual verəcək ki, yaradılacaq cədvəlin neçə dənə sahəsi olacaq? Neçə seçərsiz? Sətirlərin sahəsi. 5 dənə. Yox. Hə, çünki burada cədvəldə 3 sahə olmasına baxmayaraq, siz konstruktor rejimində sizə cədvənin strukturunu dəyişdirirsiniz burada. 1, 2, 3, 4, 5. Siz bunu çevirəndə avtomatik olaraq 5 dənə sahə görəsiniz datasheet rejimində. Aydındır. Bir də keçən yox, elə bu demin sınaqda bir dənə sual düşmüşdü. Deyir ki, tutaq ki də, A'da sən istəyirsən maksimum 10 dənə simvol yazasan, toplardan nə seçilməlidir? Cavab sahənin ölçüsüydü. Field size idi. 255. Burada neçə yazsan, maksimum qədər simvol yaza bilərsən. Yaxşı. Field size, yəni sahənin ölçüsünü dəyişdirsəz, maksimum qədər simvol yaza bilərsən. Bir dənə də tab sualı var demin kitabında, testlərdə. Başqa sual yoxdur tablarda. O da bilirsiniz nə idi? Relationships, əlaqələrin qurulması, database tools-da relationships adında net qrupundan icra olunur. Belə. Yaxşı, buradan çıxaq. Don't save. İşarələr falan var idi. Onları bilirik, yoxsa bilmirik. Aksesdə. Aşağıdakı işarələr var idi. Dən yaxşı yanına baxalım. Burada. Məsələn, birinci yazı, əvvəlki yazı, növbəti yazı, sonuncu yazı, yeni yazı. Bu hissədə var. Deməli, son yazı bunu bildirir. Ulduz işarəsidir. Bir də qələm işarəsi ola bilərdi. O nə üçündür? Soruşsa deyirsiniz ki, xanaya verilənlərin daxil edilməsini göstərir. Bir də işarələrdən məsələn, buna baxın. Bu işarələrin iki dənə yan-yana olan işarəyə baxın. Seçilmişə görə ildirim işarəsinə oxşur. Hədəs. Bəli, bunlar filtrlərin tipləridir. Seçilən bir də. Çünki Excel-in işarələri də düşür. Bəzən demin kitabında var bu testlər. Excel-də şrift ölçüsünü bilirik, yoxsa bilmirik. Daha doğrusu aksesdə Excel nə idi? 127-də aksesin maksimum şrift ölçüsüdür. Yaxşı, buradan çıxıram. Bir dənə gəlin məsələ tiplərinə də baxaq sizinlə. Digərlərinə sonra baxarıq. Birinci fəslin nəzəriyyəsindən çox düşmür. Yəqin onu bilirik də. Əsasən məsələ tipləri düşür və sizin qəbulunuza
sistem ümumiyyətlə belə birinci fəsildən məsələ düşmədiyinə görə birinci şansa böyük ihtimal ikinci şansa düşəcək. Bu məsələnin həllini istəyirəm. Hamı yazsın, ata da yaza bilərsiz. Bir də şəxsiyə yazsız daha yaxşı olar aylık hissəsinə. Bir dəqiqə vaxtınız qaldı. Çatacağım indi. Hələ ki açmıram. Ekran görünürdü. Bu sual 3 saniye derdi o vakit. Ha. Nurlan düz yazıp, Ali düz yazıp, Nihat düz yazıp, dost. Səhvə yol vermişsən. Ümumi izah verəcəm. Neyi? Bu 12'de cevap. Bu tipli məsələlərdə necə? 12 demedim mi cevap? 12 deyil. 12 deyil. Biz de bu tipli meselelerde dikkat olunmalı istenir. Böyük en beraberdir 2 üstünde kiçik ene. En'in vahidi bitti. 2'nin üzerinde olduğuna göre. Bir de metinlerin hacmini tapan zaman H metin veya V metin farkı yok. Siz ümumi simvol sayan, ümumi simvolunu sayın. Hansı ki biz bunu belə parçalanmışdıq. Sətir vur simvol, vur, sətir vur səhifə vur simvol. Yani 3 tane. Bir de vurulsun en. Aydındır. Bu düsturları yaddan çıxarmayın. Bu enin düsturudur, bu həcmin düsturudur. Və bütün səhifə məsələləri bu iki düstur üzərindən həll olunur. En verilibsə sizə, əlifba ilə veriləcək. En verilibsə böyüyün, əlifba ilə veriləcək. Verilməyibsə standart 1 bayt. Və salam. Unicode verir, götürürsən 2 bayt. ASCII verir, götürürsən 1 bayt. Nə bilim, 100 simvollu əlifba verir, götürürsən 7 bit və s. İndi sizə 64 simvollu əlifba verdiyinə görə en avtomatik buradan tapıram 6 bit. Vəssalam. Simvol anlayışını bir-birinə qarışdırmayın. Sizə burada nəyi verib? Ümumi həcmi 72 bayt. Və yazarsınız 72 bayt bərabərdirsə, ümumi simvol sayını x desəm, vururam bunu 6 bitə. Və bizim belə bir qaydamız var idi axı. Demişdik ki, baytı bitə bölə bilmərik. Baytı bitə bölmək üçün onu gerək mən bayta bitə gətirim. 72-ni burası 8-ə, böləsiz 6-ya. Yaxşı. Yəni 70-ni birbaşa 6-ya bölsə cavab səhv çıxacaq. Bu da düşəcək 96. Aydındır. Yaxşı. Sual verirəm Eldov sənə. Burada 64 olmazdı, 70 olardı. Onda bir simvolun həcmi nə qədərdi? 7 bit. 7 bit. 100 simvollu əlifbada. Bir simvol var, yine 7 bit. 128 simvollu əlifbada. Ve 128 olan da 7 bit, yine 64 Ay milyon sağ ol. bitti. 7 bit. Bəli. Yine de 7 bit götürürdük. Bir tane de sual tipi var. Bu da qəbula çox düşen suallardan biridir. Bunu da bir tane işleyin zahmet olmasa. Yazarız. Ne oldu? Çok güzel almış. Nurlan neyse sıfır farkı var ama düz almışsan. Bence neyse bölme sahip sen. Burada nefes sayı nazara alınmaz zamanı. Alınır mütlek. Yaxşı bir dəqiqə də gözləyək. Qəbul düşsə yaza bilməyəsiniz indi bunu.
Yaxşı, yazıram özüm. Deməli, diskin həcmi mətin həcminə bölünməlidir. Çünki sizdə nəyi soruşur? Deyək ki, diskə neçə dəfə yazmaq olar? Diski bölürsən mətinin həcmi qədər olan hissəyə. 750 MB-dır. Yazıram buradan elə MB şəklində, sonra çevirərik bunu. Baxırsınız, mətinin həcmini tapanda bizdə necə idi düstur? Demişdi, ümumi simvol sayı. Onu da belə birləşdirmişdin də. S vur. S vur S, vur S, vur S. Düzdürmü? Vur N. Bu mənim mətin həcmiydi. Bir də ki, 500 nəfər veribsəm, bu bir nəfər üçün yazılan mətindir. Siz 500-ü gətirib bura əlavə edəcəksiniz. 500. Vuram bunu nəyə? 2 üstü 3-ə 8 səhifəm var. Vurdum 2 üstü 32-yə, 2 üstü 5-ə 32 sətir var. Bir də vuracam 2 üstündə 6-ya. Mouse yazmaq istəmir. Bir də demiş ki, əlifba verməsə nə edəcəkdi? Nə götürəcəm burada mən əlifba yoxdur. 1 bayt götürəm. 1 bayt. 1 bayt. İndi siz mənə icazə verin, yuxarıdakı megabaytı birbaşa burada bayta gətirin. Sətini çəkməyək də bölmə zaman. Yaxşı, yazdım. Buradan 2 üstü 20 megabaytdan bayta gəlirəm. Baxın indi. 5-in üstü 6 gəldim, 11 elədi. Üstdə də 3 gəldim, 14 elədi. Düzdü. Yuxarıda qalacaq 2 üstü 6, yəni 64. 500-dən də 750-ni 250-yə qısaraq varsam, aşağıda 2, yuxarıda 3 qalır. 2 ilə də 64 getsə, burada qalacaq 32. 32-ni də 3-ə vuranda düşəcək 96. Aydındır. Neynədir mən? Diskin həcmin sadəcə olaraq mətin həcminə böldüm. Mətin həcmini də bildiyim standart düsturla yazdım. Belə. Çətin deyil. Düşə bilər bu sizə. Yəni, orta səviyyəli məsələdir. Çox çətin səviyyəli məsələ də deyil. Gəlin bir dənə də qrafikadan məsələ yazaq sizinə. Olar. Bu da düşə bilər. Çünki hər il düşə sual tiplərindən biridir. Bunun deyin sizin qəbul tiplidir. Gözləyirəm. Bir dəqiqə, bir dəqiqə yarım falan yazmaq olar. Nurlan düz almışsan. Allah. Sonra kim yazdı? Baxaq. Məlimə. İsmirəl düz almışsan. Bəli. Mən demə necə müraciət edeyim ki, mənə qarışıq sual əvəzinə bir 50 dənə şey versinlər. Məsələ sual. Valla, müraciət edə bilsəydin, əslində sən kimi çox tələbə var. Sırf məsələ tipləri sevir. Ailəsi də var ki, dikkat məsələ düşməsin, hamısı nəzəriyə düşsün. Mən məsələ yaza bilmirəm. Mən də məsələləri öyrənəndən sonra ancaq məsələ istəyirəm. Əvvəl yaza bilmirdim. Yaxşı, baxaq cavablardan. Esmirəl də düz yazdı, Əli düzəltdi. Eldos, niyə səhv almışsan, iki almışsan yenə? Tamam, baxaq buna. Eyni şeydir. Necə ki, mətnlərdə dedik. En bərabər idi, iki üstündə eynə. Gəlin, bu enləri bir dənə son dəfə adlandıraq sizlə. Böyük eynə nə deyirdik? Rəng çalarlarının sayı, rəng payı trası. Düzdür, rəngdir də bu yəni. Mənim rəngim budur. Eynə deyilir rəng dərinliyi, rəng tərtibi, həmçinin tərtib də demək olar buna. Bir də bir pikselin həcmi. Bəzən isə kadr buferinin dərinliyi də deyilir. Rəng tərtibi, rəng dərinliyi, kadr buferinin dərinliyi və bir pikselin həcmi. İndi bir dənə baxın. Bizim həcm düsturumuz belə idi də. V bərabəri idi. Piksel sayı, yəni say vurulsun bir dənəsinin həcmi. AB vurulsun enə. Bu da belə. Məsələni başa düşmək, onu həll eləməyin yarısıdır. Sizə nəyi soruşur? Sizdən rəng sayını soruşur, yəni böyük yeni. Və sən böyük yeni necə tapa bilərsən? AB əlindədir, bu var. 32 kilobayt həcm də var. Böyük yeni tapmaq üçün sən gərək birinci kiçiyi nə tapasan ki, onu ikinin üzərində yazasan. Və salam, məsələni təhlil elədim, verilənləri yerinə qoy işdə. Bir də nəzərdə saxla ki, sən eni ikinin üstündə yazasan deyə. Buradakı kilobaytı bitə gətirməlisən, mütləq. 2 üstü 5, vur 2 üstü 13. Gətirdim bunu bitə. Bərabərdir. 256, 2 üstü 8, vur 2 üstü 7. Buradan da vururuq. N. Vahiddi bit. 13-ün üstü 5 gəldim, 18 elədi.
8'in üstü 7 geldim 15 elədi. Buradan eyni alıram 2 üstü çeyni 8 bit. 2 çeyni 8 bit alandan sonra böyle yeni neti alacağım? 2 üstünde 8 yani 256. Böyle. Aydın da bu da. Yaxşı. Deməli bizim dərsimiz üçün sonlanır 9 dəqiqə qaldı. Gəlin biz sizinlə belə danışaq. Bizdə qaldı əsas 2-ci, 3-cü, 4, 5-ci fəsillər, bir də şəbəkə. Ortadakıların hamısını sıradan çıxarmışıq. Onları da bizim yəqin ki bir 2 saatımız falan gedər. Belə görürəm ki biz mənasına qalanda ümumi təkrarı 3 saat fikirləşmişdim, amma çox vaxt alınır. Sabah istəsəz görüşək, amma çox gec yox da siz dincəlməlisiniz. Sırf sual cavab üçün saat məsələn 7-də olar. Uyğundur sizə. Olar bəli. Olar bəli. Hə, 7-də görüşək. Bir də üstlərdən bir iki sualım var. Olar sabah versəm olar. Olar Türkan. Sabah ver. İndi izah edə biləcəm ya yox bilmirəm. Biraz yox.